O insanı məhv eləyir. Əvvəlcə özünü, sonra isə bütün ətrafını bədbəxtliyə sürükləyir. İctimai televiziyanın efirində yayımlanan Bədbəxt serialı da məhz bu mövzunu gündəmə gətirdi. Bəs filmlər narkomaniya ilə mübarizədə effektli rol oynaya bilirmi? Bütün dünyanın mübarizə apardığı narkotik bəlasından necə qurtulaq? Yaxın oturun, sabaha saxlamadan narkomaniya və onun fəsadlarından danışacağıq. Axşamınız xeyir. Bədbəxt. Bu mövsümdə ictimai televiziyada yayımlanan seriallardan biri də Amerika Birləşmiş Ştatları istehsalı olan məşhur serial Breaking Bad-dir. 5 mövsümdən ibarət olan Bədbəxt adı ilə həftənin ilk 4 günündə hər gün saat 22:55-də nümayiş etdirilən serial narkomaniyanın cəmiyyətə vurduğu zərbədən, səbəb olduğu insan faciələrindən bəhs edir. Cəhənnəm ol çanağın üstündən! Dedim cəhənnəm ol! Yox. İş görün çanağın üstündən! Dayan! Yox! Dələmə! Yox! Bıraxmayacağım! Kriminal, dram və thriller janrlarını özündə birləşdirən serial indiyədək serial sahəsinin ən nüfuzlu mükafatlarına layiq görülüb. Serial ilk mükafatını elə nümayiş etdirildiyi ildə alıb. Belə ki, 2008-ci və 2009-cu ildə ən yaxşı kişi roluna görə Emmy mükafatı məhz ona verilib. 2009-cu ildə 2 nominasiya üzrə Saturn, növbəti il yenə də 2 nominasiya üzrə Emmy, daha sonra isə Saturn və Aktyorlar Gildiyasının mükafatına layiq görülür. Serial 2012, 2013 və 2014-cü illərdə bir neçə nominasiya üzrə Emmy, Saturn, Qızıl Globus mükafatlarını qazanıb. Dayan! Dayan! Hara hazırlaşmışsan, Jesse? Əl çək məndən! Boğaza yığdın məni! Biz hələ işimizi bitirməmişik! Yox, yox, sən işini bitirməmsən, mən öz işimi gördüm! Bəzi tənqidçilərin fikrincə, serialın uğrunda onun qabartdığı problemlə cəmiyyətin ən ağrılı yerinə toxunmasının böyük rolu var. Bədbəxt, müasir dünyanın bəlasına çevrilmiş narkomaniyanın utduğu, məhvə sürüklədiyi taleyləri göstərir. Çox təəssüf ki, bu bəla ölkəmizdə də aktualdır. Təkcə bu ilin yanvar ayında hüquq-mühafizə orqanları narkomanlığa və narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə tədbirləri nəticəsində ümumilikdə 1050 cinayət faktı aşkarlayıblar. Bu faktlar əsasında 631 nəfər məsuliyyətə cəlb olunub. İllərdir əlaqədar qurumlar, vətəndaş cəmiyyəti bu bəlaya qarşı mübarizə üçün həyəcan təbili çalır. Haqqında danışdığımız Bədbəxt serialı da məhz bu missiyaya xidmət edir. Kinonun, ədəbiyyatın təqdimatında insanların bu acı gerçəklikləri görməsi onların həyatda doğru seçim etməsinə necə təsir edir? Bu təsiri nə dərəcədə effektli hesab etmək olar? Bu bəlanın qarşısını başqa hansı yollarla ala bilərik? Bugün sabaha saxlamadan bu suallara aydınlıq gətirməyə çalışacağıq. Bəli, sabaha saxlamadan narkotik bəlasından necə qurtulmalı bu suala cavab axtaracaq. Mövzu ilə bağlı fikirlərinizi, suallarınızı siz də bizə yazın. Müzakirə boyunca səsləndirəcəyik və ümumiyyətlə bütün dünya onunla mübarizə aparmağa çalışır. Eyni zamanda da bütün dünyada o qədər yayılıb ki, bir xətlə mübarizə yolunu axtarırlar, bir xətt isə gözə görünməz bir xətt isə onun yayılması ilə məşğuldur. Və bəzən belə iddia olunur ki, mübarizə yolları hətta onun təbliğinə də çevrilir və burada çox ciddi suallar qarşısında dayanırıq. Bugün müzakirəmizə məhz bu məqamla başlayacağıq. Qonaqlarımız kimlərdir? Gəlin əvvəlcə onları sizə təqdim edək. Daxili İşlər Nazirliyinin Baş Narkotiklərlə Mübarizə İdarəsinin Təhqiqat Qrupunun rəisi, polis kapitanı Nəcəf Aydınoğlu. Respublika Narkoloji Mərkəzinin həkim-narkoloqu Zamin Əliyev. Senarist Pərviz Arif. Asıllıqda müalicə olunmuş şəxs Nəcə xanım Seyidova. Saflıq Rehabilitasiya Mərkəzinin rəhbəri Leyla Mirzeyevə. İctimai Nəzarət Mərkəzinin sədri Rauf Zeyni. Psixoloq Könül Abbasova. Pərviz bəy, söhbətimizə sizinlə başlayacaq. Bir qədər öncə də dediyim kimi, bütün dünyada müxtəlif sənət əsərləri yaradılır. Məhz zərərli vərdişlərdən xüsusilə narkomaniya ilə mübarizə ilə bağlı. Hətta iddia olunur ki, bu ekran işi onun daha çox təbliğ eləməklə məşğuldur. Baxın, sizin gözünüzlə baxmaq istəyirik. Çünki bugünə qədər, elə bir qədər öncə süjetdə haqqında verdiyimiz Bədbəxt serialı son 100 illiyin ən çox baxılan serialı sayılır. Və ümumiyyətlə çox məşhur serialdır. Ancaq o serial daxil olmaqla heç bir ekran işində bugünə qədər, əgər
istifadə, narkotikla bağlı bütün detallar göstərilirsə, finalda mütləq onu istifadə edən aqibəti də göstərilir. Müəllif heç zaman onu kənarda qoymur. Yəni, heç bir halda ondan istifadə xeyir gətirmir, insan həyatını zülmətə çevirir deyə bir mesaj var. Bəs niyə effekt bu qədər çox olmur? Siz bəlkə də bilərəkdən və yaxud bilməyərəkdən senarinin dəstək xəttini danışdınız, dramaturji xəttini danışdınız ki, senari qaydasına görə qəhrəman A-dan Z-yə qədər dəyişməlidir. Müsbət qəhrəman mənfiyə çevrilə bilər və yaxud mənfi qəhrəman sonunda müsbətə çevrilir. Yəni tamaşaçı da baxanda istərsəməz bilir ki, süjet xətti budur və necə olur ki, bir nöqtədə dayanır və ondan sonra davam eləmək istəmir. Bu bilmirəm, bəlkə də həmin insanlar filmə yarıya qədər baxıblar, yarıda saxlayıblar. Bəlkə də ola bilər bir reallıq var ki, bir qədər bizim özümüzdə də zəiflik var, hər bir insanın nəfsi var və bir ixtiyar mənfi şeyi daha tez götürürük. Yəni, insan öz xislətində ona meyillidir. Nəyi görməyindən asılı olmayaraq, 10 ona detal göstəririk, 9-u müsbətdir, amma biri mənfidirsə, o biri içərisində o varsa, onsuz da o bir mənfini seçəcək. Amma ümumilikdə bu film haqqında yəqin ki, sujetdə də yetəri qədər göstərildi. Həqiqətən böyük bir xidmət kimi mən bunu dəyərləndirirəm. Nəinki bu qərbdə, hətta bir çox ölkələrdə yayımlandı və məşhurlaşdı. Düzdür, yayımından qat-qat illər sonra daha böyük bir kütləvi şəkildə məşhurlaşdı. Və mən düşünürəm ki, bu əslində xidmət edir. İnsanları maarifləndirmək üçün yaxşıdır. Və nəzərə alaq ki, indi elə bir dövrdür ki, texnologiya o qədər inkişaf eləyib ki, hər şey bizim gözümüzün qabağındadır. Yəni, qabaqçı dövr olsaydı, mən deyərdim ki, bəlkə də bilməyənləri ayıldırıq bu kimi işlərlə, filmlərlə. Amma indi elə deyil. Çünki bu yaxşı nümunə olmasa belə, onsuz da pis nümunələr göz qabağındadır. Yəni, hər kəsin əlində bir növ telefonlar artıq elə səviyyəyə gəlib satıb ki, hər kəs özlüyündə bir resurdur. Yəni, küsədə gördüyünü çəkir, adi o pis halları, məsəl üçün də, biz tez-tez qarşımıza çıxır müəyyən sosial şəbəkələrdə. Əgər bunlar bizdən asılı olmayan səbəblərdən yayımlanırsa, insanlar bundan xəbərdardırsa, xüsusən də gənclər xəbərdardırsa, biz mütləq şəkildə onların qarşısına da hansısa bir qüvvəni qoymalıyıq. Və bildirməliyik ki, bu yolun, bu görülən işlərin, addımların sonu hansı fəsadlarla nəticələnir. Və biz ictimai televiziya olaraq çalışdıq ki, bütün dünyanın baxdığı, bildiyi, saysız-hesabsız mükafatlara layiq görülən bir nümunəni qoyaq ki, çünki bu təkcə Azərbaycanda baş bəlası deyil, bütün dünyanın bir qədər öncə də dediyim kimi baş bəlasına çevrilən bir mövzudur və mütləq qeyd eləyək ki, serial ilk çəkiləndə müəllifi onu təqdim etməyə, heç kəs ümumiyyətlə onun ssenarisindən əməkdaşlıq eləmək istəmirdi, bəli qəbul eləmirdilər. Nəhayətində o buna nail oldu və düzdür, kifayət qədər də bahalı serialdır və kifayət qədər də vəsait gətirdi, kifayət qədər də mükafatlarını topladı və hər serial 15 ildir ki, öz haqqında bu qədər danışdırmır, bu qədər mövzuya çevrilmir. Amma ən yaxşılar belə istənilən effekti demək ki, ala bilmir. Bəli. Təəssüf ki. Və maraqlısı oldu ki, Vüsələ, Pərviz bəy də bu məqama qeyd elədi. Əvvəl olsaydı, bir qədər yanaşma fərqli olardı ifadəsini işlətdiniz. Amma biz bugün də görürük ki, məhz bir çox insanlar Bədbəxt serialı haqqında düşünürlər ki, eyni zamanda bu təbliğat deyil, anti-təbliğat deyil, təbliğat rolunda oynaya bilər. O zaman ortaya bir başqa sual çıxır. IMDb reytingində, məhz bu janrda ən baxımlı serial, dünyanın bir çox layiqli mükafatlarına, bir çox tanınmış mükafatlarına layiq görülən bu serial, eyni zamanda dünyanın da bu problemdən əziyyət çəkdiyi bir məqamda diqqət ayırdığı problem necə olur ki, məhz biz onu anti-təbliğat kimi qəbul etdi, vəxtək təbliğat kimi. Necə olmalıdır bu yanaşmasıncə? Yəni, bundan biz müsbət nəticəmi götürməliyik, mənfi nəticəmi olmalıdır, yanaşma necə olmalıdır? Yanaşma bu bir qədər həssas mövzudur. Aha. Mən yəni, istəmərəm nə tamaşaçını, nə həm vətənlərimi bir qədər günahlandırım. Amma yenə dediyim kimi, insanların özlərindən asılıdır. Amma bir həqiqət də var ki, bu sadəcə bizdə belə qarşılanmayıb. Yəni, Amerikanın özündə də bir çox tamaşaçılar o fikirdə olublar ki, bu əksinə təbliğatı artırır,
Hətta yəqin ki, bilirsiniz, bu filmdən sonra müəyyən, məsəl üçün, universitetlərdə necə ki, orada baş obraz, səhv eləməmsə, kimya müəllimidir. Bəli, bəli. Elementləri bilir. Xərçəng olduğunu öyrənir və ailəsinə əlavə bir vəsait toplayıb qoymaq üçün dünyasını dəyişməzdən öncə məhz bütün bu işlər başlayır. Yəni, film başlayır. Sonu da məlumdur, spoiler vermiş kimi danışmayaq. Bu addımı atan Amerikada da müəllimlər olub. Onlardan bir növ təbliğat kimi görüblər və ona görə Amerika tamaşaçısı da hətta qınıyıb. Fərviz bəy, hər filmdə bir təbliğat yoxdur mu sizcə? Məsələn, dedektiv janrda hansı cinayətkarın əməllərini kimsə təkrarlamağa çalışa bilər. Amma eyni zamanda onun sonu da təqdim olunur. Amma bir qədər əvvəl sualə edilmiş. Baxış bucağıdır. Amma bu baxış bucağıdır. Biz baxır necə baxırıq filmə, hansı bucaqdan baxacaqdı? Kim nə görmək istəyir və o neqativi görmək istəyənlər üçün illa da hər bölümünə 3 milyon xərcliyi bir serial çəkməyə ehtiyac yoxdur. Onlar o neqativi boş bir pərdənin üzərində də görə biləcəklər. Bəli, bəli. Deyilmi? Təəssüf ki. Bu filmdir. İctimai televiziyanın efirində hər həftənin ilk 4 günü axşam 11:05-dəyə qalmış yayımlanır. Ancaq reallıqdakı vəziyyət inanın ki, heç də filmdən fərqli deyil. Bugün studiyamızdakı qonağımızın hekayəsi ilə tanış olacaq. Nəciyə xanıma üst tutacaq. Nəciyə xanım, cəsarətiniz üçün, bugün studiyamıza gəldiyiniz üçün, öz hekayənizi sabaha saxlamayaq tamaşaçıları üçün paylaşmağa hazır olduğunuz üçün öncə sizə təşəkkür edirik. Çünki biz əminik ki, sizi dinləyən tamaşaçılar arasında asıllıqdan əziyyət çəkənlər varsa, onlar artıq ciddi-ciddi oturub düşünə biləcəklər ki, əgər belə bir zərif xanım özündə bu iradəni tapdısa, asıllığından imtina etdisə, demək ki, mən də bacararam. Mən əminəm ki, siz neçə-neçə kişiyə belə örnək olacaqsınız bugün. Gəlin sizin hekayənizlə başlayaq. İlk istifadə nə vaxt idi? Neçə yaşınız var idi? Hər kəsi salamlayıram. Dəvətiniz üçün də minnətdaram sizə. Mən bir Azərbaycanlı xanım olaraq bugünkü gün mən narkoman olmuşam. Demək, mənim üçün əlbəttə ki, çox çətindir və açıq simada. Amma bir içimdə bir məqsədim, bir niyyətim var ki, çünki mən 17 yaşımdan narkotika başlamışam. Mənim üçün 10 il istifadə müddətim olubdur narkotikdən. Hal-hazırda 29 yaşım var. 9 aya keçib ki, heç nə istifadə eləmirəm, normal həyatımı yaşayıram. Gəlin 17 yaşınıza qayda. Tanışlığınız necə oldu? Üzr istəyirəm. 17 yaşınıza qayıdaq. Deyirsiniz ki, ilk dəfə 17 yaşımda istifadə eləmişəm. Bax, narkotik vasitə ilə tanışlığınız necə oldu? İlk öncə o vaxta qədər haqqında nə bilirdiniz? Onsuz da ki, uşaq vaxtım mənim valideynim hər zaman məni narkomanla qorxudurdu. Ki, o məhəllədə bir narkoman qalır, ora getmə, oradan keçmə, nəsə eləyərsən, uşaqsan, qızsan. Mən elə özümü böyüdüm, narkoman oldum. Və sonra başqaları, digərləri məndən qorxdular. Belə bir şey var ki, bu sadəcə bir xəstəlikdir. Yəni, mənim tək problemim narkotik deyil. Mən yaşadığım uşaqlıqda travmalar, valideynlərimin ayrılmasını qəbul eləməmişəm. Nə bilim, çox şeylər istəyirdim bir universitetə qəbul olmaq. Valideynim ona icazə vermirdi. Öz istədiyi universiteti deyirdi oxumalısan. Qadağalar var idi. Anam mənə tək böyüdüyü üçün hər dəfə mənə qadağalar qoyurdu. Onu eləməyəcəksən, bunu eləməyəcəksən, ora getməyəcəksən. Belə şeylər var idi və mən də onları sevmirdim, uşaq vaxtından sevmirdim. Belə gəldi elə o... Bunda nə idi bu? Azadlığa meyl idi yoxsa? Bir növ bilirsiniz necə, nədən deyirsən ki, onu məsəl üçün eləmə, o pis bir şeydir. Elə bil ki, uşaq idim, onu eləmək istəyirdim. Yəni, inad olaraq eləyirdiniz bunu, özünüzü təsdiq eləmək üçün. Bir də yetkinlik, 17 yaşım var idi, artıq 16-17 yetkinlik yaşlarım idi. Yəni, bu təsadüf deyildi o zaman, Naciyə xanım, siz şuurlu olaraq bu seçimi eləyirdiniz? Yəni, sadəcə bir dəfə istifadə elədim, gördüm ətrafımda. Artıq mən özüm meyilliydim buna. Yəni, məndə meyil var idi. Uşaq vaxtı yadıma gəlir ki, mənim 5-6 yaşım var idi, bizim bir qohumumuz var idi, siqaret çəkirdi. Bu, məndə maraq oyadırdı, lap uşaq yaşlarından. Kim o necə siqaret görən nədir, necə olan bir şeydir. Bu, artıq məndə uşaq vaxtından var idi. Və sonra narkotiklə də tanış olduqca, istər-istəməz onun istifadəçisi əsir oldum, belə deyim, narkotikin. Nacı xanım, son 9 ay və əvvəlki illərlə müqayisə etsək, nələr dəyişib? Mən bugünkü gün 9 ayımın bir gün ayıq, hətta burada olduğumu belə, o 10 il istifadənin, nə bilim, həz idi əvvəl mənim üçün. Yəni, dəyişmərəm o həzə 9 ayımı. Nəcət xanım, bunun artıq sizdə bir özünü təsdiq cəhdləri deyil, bir asıllıq olduğunun nə vaxt fərqinə vardınız? Neçə müddətdən sonra?
Mən də elə oldu ki, mən nə narkotiklə yaşaya bilirdim, nə də narkotiksiz, bacarmırdım. Yəni, alınmırdı məndə. İki dəfə olub ki, mən elə Məştağada orada təmizləmişəm, qanım detoks olub da məndə. Müalicə olmuşam, valideynimi qoyub, yenə çıxmışam, yenə istifadəyə getmişəm. Məndə bu qapalı şəraitdə alındı, reabilitasiya mərkəzində alındı. Gəlin aydınlaşdıraq tamaşaçılarımız üçün. Siz... Deyirsiniz, qanım təmizlənirdi, yenidən seçim eləyir. Bu sizin öz seçiminiz olurdu, yoxsa çevrənizdəki insanlar sizi meyilləndirirdi? Yox, çünki mənim başımdadır problem, yəni. Mənim fikirlərimdədir, xəstəlik mənim başımdadır. Düşüncələrdən xilas olmamışdır. Mənə qəbul eləyə bilmirəm. Məsəl üçün, normal insanlar, asılı olmayan insanlar qəbul eləyir, özür istəyirəm, yoldaşından ayrılır və yaxud atası, anası ayrılır. Nə bilim, nəsə bir pis bir hadisə olur sevgilisindən, onlar onu normal olaraq qəbul edib bu hisslərlə yaşaya bilirlər. Amma mən o hisslərlə yaşaya bilmirəm və çarəni də təəssüflər olsun ki, nəyisə başımı aldatmaq üçün, fikrimi yayınlamaq üçün mən bir şey axtarıram ki, o fikirlərdə, o da narkotik olur ya, içki olur, fərqi yoxdur belə. Nəcəx həm siz fərqində ediniz ki, yəni 10 il az bir müddət deyil də, özü də insan həyatının o dönəmi ki, ən çox öyrənməli, gələcəyə kapital qoymalı dönəmidir bu insan. Fərqində ediniz ki, siz bir inad arxasınca deyək ki, yoxlamağa cəhd elədiniz və siz onu necə əsrinə çevrilirsiniz, nələri itirirsiniz. Baxın, o həyatınızda nələr ola bilər, amma siz onun fərqində deyilsiniz və artıq bu axına qarşı, axınla gedirsiniz. Onun fərqində idiniz itirdiklərinizin. Əlbəttə ki, mən bir Azərbaycan xanımı olaraq mən də istəyərdim ki, universitetdə oxuyum, kariyeram, işim olsun, nə bilim, savadım olsun, təhsilim olsun. Sonra normal Azərbaycan xanıma yaraşan kimi ailə qurum, övladlarım olsun. Təəssüflər ki, məndə belə olmadı. O bədbəxt elə, mən bir özümü bədbəxt kimi hiss elədim. Məndə həyat belə gətirmədi. Amma bugünkü gün də gec deyil, itirdiklərini. Nə vaxt qərar verdiniz ki, tamamən siz ondan xilas olacaqsınız? Mən qərar verməmişdim. Mənim valideynim, mən narkoloji dispanserdən çıxdım, gəldim. Çünki görürdü ki, ora qoyur, alınmır. Yenə mən qoşuluram o ətrafa, yenə də gedirəm. Ki, bəs reabilitasiya mərkəzinə, Leyla xanıma da burdan həqiqətən də minnətdaram dərin, sağ olmamda çox böyük dəstəyi var mənim. Apardı mərkəzə qoyaq, mən birinci deyirdim ki, yox, 6 ay mən orada qalmaq, müalicə zar, nədən? Axı, mən narkomanam, mənim sevimli oyuncağım əlimdən alıb, mənim qapalı şəraitə 6 ay müddətində basmaq çətin idi mənim üçün, onu qəbul eləmək istəmirdim. Amma elə oldu ki, eşitdim, yəni bir də gördüm, valideynimin gözləri doldu, çünki çarəsiz bir anadır. Yəni, onun gözləri doldu, elə gördüm, razılaşdım ki, yaxşı gedirəm. Və proses necə davam etdi, Nacə xanım? Proses bizdə orada necə olur? Bizdə psixolojidir. Çünki mənim problemim psixolojidir ən çox, mənim fikirlərimlə. Bizdə orada terapiyalar olur, yəni psixoloji, nə bilim, acizə şəkil çəkirik ondan belə. Çox belə başqa bir şeydir. Fikirlərim çox dəyişib. Mənim, məsələn, əvvəl nələrisə qəbul eləmirdim ki, mənim atam-anam niyə ayrılmalı idi, məsəl üçün, niyə belə olma? Amma indi bəzi şeyləri qəbul edirəm ki, olur həyatdır. Amma belə baxmırdım, belə yanaşmırdım ki, mən bədbaxt qızam. Heç nə məndə alınmayıb, nə universitet, amma fikirlərim, yəni get-gedə fikirlərlə dəyişilir. Yəni, travmalar gətirib bu yerə çıxarıb, deyirsiniz. Ananızla 9 ay ərzində danışarkən, söhbət eləyərkən, o 10 ili necə xatırlayırsınız? Yəni, deyirsiniz ki, anamın gözləri doldu və mən qərar verdim ki, xilas olmalıyam. Valideynim əslində mən gedəndə artıq keçmişdən biz o qədər də danışıb mənə istəmirdi. Çünki nə valideynimin burada günahı var, nə də... Heç mənim də o qədər yoxdur günahım burada. Sadəcə bir səhv idi yetkinliyi yaşında. Ona görə də mən artıq bu günümə baxıram. İnşallah bundan sonra olan xoş gələcəyimə baxıram. Keçmişdə olub, eləmişəm. Amma düzəltməyə çalışıram. Nəticə çıxardıram, belə deyim. Leyla xanım, Nacə xanım hekayəsini danışır və bildirir ki, mən düşüncələrimdə buna hazır deyildim. Necə oldu ki, məhz Nacə xanımı inandıra bildiniz ki, siz arana bilərsiniz, təmizlənə bilərsiniz, məhz uzaqlaşa bilərsiniz narkotik vasitələrdə? Hər kəsə salamlayıram. Əvvəlcə deyim ki, biraz həyəcanım, mən Azərbaycan dilində biraz biz danışıram, görə biraz həyəcanım. Mən şəxsə, mən rezidentlərlə elə münasibət qururam ki, onlar güvənirlər belə bir şeydir. O güvən olmazsa, heç bir insana mən kömək eləyə bilməyəcəm belə bir şeydir. Nəyə görə deyirəm? Çünki Nacə mənə güvəndi. Sizə güvəndi, amma özü qeyd eləmiş ki, mən hazır bilmirdim özümü. Görünür ki, sizinlə söhbət etdiyindən sonra. Aslı insan özünü heç tanımır. Əslində, onlar özünüzü heç tanımırlar.
Rehabilitasiya proses gedəndə insan başlayır asta-asta özünü bilməyə, вообще nə istəyirlər bu həyatda. Çoxlu asılı insanlardan nə dəyərli şeylər yoxdur. Вообще heç bir anlayışlar normal yoxdur. Sadəcə dostluq nədir, sevgi nədir, ailə nədir, qəbulanma nədir, mənəviyyət nədir. Çoxlu insanlar bunu da bilmirlər. Bu proses gedəndə insan başlayır özünü bilmək, tanımaq, вообще mən bu həyatda nə istəyirəm. Dəs mənim şanslarım vardı bu həyatı dəyişməyə. Nazik xan bildirdi ki 6 aya mən demək olar ki o terapiyanı keçə bildim. Hamı da 6 ay olur yoxsa bu uzun müddətli olan insanlar da var? Məsəl üçün elə insanlar var ki o psixoterapiya вообще психотерапия у меня ещё раз озон olmalıdır. Сейчас я бахмара ки мен озон психологом. Мен индия гедер менде да психотерапия вар менде өз шәхсим психологом вар. То есть чөк кемелер. Bəs Leyla xanım, olub mu gələn müraciət edənlər arasında onların güvənini qazana bilməmisiniz, keçib gediblər yəni? Bilirsiniz, insan gələndə... Yəni, hər kəsi xilas etmək mümkündürmü? Yox, insan gələndə bizdə ümumiyyətçi insanlar könüllü gəlirlər. Mən onların orada danışanda bilirəm ki, bu bizim pasiyenti ya yox. Belədir. Niyə Leyla xanım, nədir? Yəni, qeyradi nədir? Yəni, hamısının biz kənardan baxanda görürük ki, hamısında bir xüsusiyyət var, narkotikdən istifadə etmək. Nə baş verir ki, siz deyirsiniz ki, bu artıq müalicə olunmayacaq? Nəyə əsasən? Mən bizim mərkəzdə fərdi yanaşmadım. Dəs, mən hər insanın öz, nədər deyim, xarakter var, öz psixotip var. Elə insanlar var ki, məsəl üçün, onlar uca o nöqtəyə çatıblar ki, şəxsən mən onları kömək elə bilməyəcəm. Siz kömək edə bilməyəcəm. Mən o divarı aşa bilmərəm, deyirsiniz. O çox hündür divarlar qaldırıb öz ətrafında. Belə deyə bilərik. Bizim şəxsən mənim mərkəzdə biz çoxlu insanlar orada yoxdur. 10-15 nəfər maksimum biz o insanlarla, biz təkcə 12 atımı proqramı işlətmirik, çoxlu psixoterapiyaya gedir. Çoxlu insanlar, mən orada tək psixologam, çoxlu insanlara şəxsən mən kömək elə bilməyəcəm. Orada da kim işləyir, onun kimi qızlar bizə kömək eləyirlər. Sonra kim bu yolu keçib, onlar bizə kömək eləyirlər. Bu da ətraflı insanları çağıranda onlar asıllara başa düşmürlər. Ona görə nələr hiss etdiyini anlamaq üçün məhz o yolları sən də keçməlisən. Ona görə qeyd edirik. Empatiya duyğusu burada çox önəmlidir. Mənim üçün maraqlıdır ki, sizin mərkəzdə ən qısa zamanda bu yolu keçə bilən və ən uzun müddətli o xilas olma, azad olma prosesi. Nədir? Ən qısa və ən uzun? Proqram 6 ay gedir. Əslində, proqram 6 ay gedir. Məsəl üçün, elə insanlar var ki, onlar proqram keçindən sonra onları psixoterapiya olmalıdır. Mən onlarla işləyirəm. Məsəl üçün, bizim xalq hazırda mərkəzdə elə insan var ki, onun elə travma var ki, onun 1-2 ilə yaxın biz işləməliyik. O özündə bunu bilir, biz də bilirik, ailə də bilir. O insan, indi mən onu buraxsa çölə, o çıxsa, o yaşaya bilməyəcək. O, bu reallığı ilə üzləşmək mümkün deyil. Hər iki ayağını yerə möhkəm basa biləndən sonra artıq mərkəzdən buraxırsınız rahat ki? Onlar onsuz da, məsəl üçün, Naciyyə çıxır, gedir evə, qayıdır. Amma biz belə tövsiyə veririk ki, 2 ilə yaxın çalışın ki, bizdən uzaq durmayasınız. Gəlin, biz sizə dəstəyik. Əlaqəni kəsmin, Gən kəsmin, hə, belə bir çox sevirik. Görünür ki, sizin dostunuz hələ də qalır. Çünki Naciyyə xanımın studiyaya daxil olanda bizə verdiyi ilk sual odur ki, Leyla xanım gəlmədi mi? Deyil mi Naciyyə xanım? Siz hələ də gedib gəlirsiniz mərkəzə? Bəli, bəli, orada qalıram, gedirəm, gəlirəm. Çünki mən öz xəstəliyimi artıq tanıyıram. Çünki çox hiləgər bir xəstəliyim var. Hər an, hər saniyə məni aldadıb yenə də narkotik istifadəsinə qaytara bilər. Aslıq insanam mən. Ona görə də mən bərk yapışıram, çünki mən ölmək istəmirəm, mən yaşamaq istəyirəm. Biz də sizin yaşamağınızı istəyirik və bu asılıqdan əziyyət çəkən hər kəsə öz hekayənizi danışaraq onlara güvən vermək, güc vermək, azad olmaqda yol göstərəcəyiniz üçün biz sizə təşəkkür edirik. Könül xanım, sizə üst tutacaq. Biz dəfələrlə sizinlə bu studiyada məhz münaqişəli, problemli ailələri müzakirə eləmişik və həmişə də gəldiyimiz qənaət olub ki, başqa faciələr yaranmadan yola gedə bilmirsiniz sizə ayrılın. Ancaq ayrılmaq həmişə çıxış yolu deyil. Çünki övladlar var və bir nümunəsinə baxaq. Deyir ki, valideynlərimin ayrılmasını qəbul edə bilməmişdim uşaqlıqdan və ilk etirazı məhz valideynlərin ayrılmasına olub Naciyyə xanımda. Hər kəsə salamlayıram və həqiqətən də qürur duyucu bir andı ki, Naciyyə xanım düşüb burada açıq-açığına bütün bunları etiraf elədi və
belə deyim də, klassik olaraq narkomaniya aparan yolu göstərdi. Birinci növbədə narkoman deyəndə biz deqradasiyaya uğramış şəxsiyyət haqqında fikirləşirik. Hamının imtina etdiyi yalanlarla dolu, oğruluğa meyilli, kriminal davranışlara meyilli olan bir şəxsiyyət haqqında düşünürük. Təbii ki, əgər bütün bunlar varsa, ağla gələn nə olur? Hepatit C, spit və digər belə deyək də, veneroloji xəstəliklər, zöhrəvi xəstəliklər haqqında da düşünür. Çünki deqradasiya uğramış şəxsiyyət. Leyla xanım çox gözəl vurğuladı. Belə bir proqram var, onlarla işləmək 12 addım, 6 ay müddətinə. Nəyə görə xanım 2 il hələ nəzarət altındadır? Çox gözəl bir işiniz var. Həqiqətən də bir psixoloq kimi də sizi klinik psixoloq kimi alqışlayıram. Ona görə ki, məhz belə şəxslər özü sonra klinik psixoloq olduqda asılı şəxslərlə çox gözəl işləyirlər. Hal-hazırda Naciə ötürücü rolunu oynayır. O insanlarla işləməkdə. Bəli, ailələr dağılır. Ailələrin dağılmağına səbəb nədir? Övladı atasına oxşamasın, utanç hissi. Əgər deyəndə ki, bir nəsildə narkoman var, hamı belə insanlara qapılarını bağlayır. Hamı belə insanlarla əlaqəni kəsir. Acınacaqlı halda ki, məktəblilər arasında bu artıq dəb halını alıb, dırnaq arası dəb halını alıb. Amma hardan yaranır? Nəyə görə bir övladlarımız asıllı olur? Asıllığın yaranma səbəbi bastırılmış duyğulardır. Əgər bugün siz uşağınıza onun istəmədiyi paltarı giyindirirsinizsə, istəmədiyi xörəyi yedizdirirsinizsə, istəmədiyi dərnəklərə qoyursunuzsa, məsuliyyət hissini o uşaqlardan alırsınızsa, bütün bunlar hamısı artıq onda asıllıqlara səbəb olur. Və beyin... Yəni, fərqində olmadan valideyn ilk asıllıqların təməlini atır. Bəli. Baxın, bəzən valideynlərlə söhbət zamanı valideynlər deyir, mən hər şeyin yaxşısını verirəm. Dəyəri valideynlər hər şeyin yaxşısını vermək, hələ sizin övladınızın xoşbəxt olmağı demək deyil. Övladın özünün bir sahəsi olmalıdır. İlk növbədə olaraq narkotik asıllığı ilə olan insanlara fərdi yanaşma, psixoloji alyansın yaranması olmalıdır. O psixoloji alyans zamanı onun o 12 addım hansı ki biz deyirik, xanım dedi, şəkil çəkmə, art terapiyadır bu. Art terapiya nəyə görə lazımdır? Yığdığı təəssürat və emosiyaların ortaya qoyulmasıdır. Əgər baxın, o bastırılmış təəssüratlar, o deyilməmiş sözlər qalırsa, belə uşaqlar, artıq biz uşağı tək ailə üçün böyütmürük, biz onu sosium üçün böyüdürük. Cəmiyyət üçün böyük. Bəli, onlar cəmiyyətə inteqrasiya olanda özü kimi, belə deyək də, dırnaq arası, hipersensitiv, qəlbi qırıq, özgüvənsiz uşaqlarla yanaşır, cazibə qüvvəsi kimi onları da artır. Niyə? Çünki onların yanında özünü rahat hiss eləyir. Çünki düşünür ki, onlar məni başa düşür. Və bax, beləcə nə baş verir? Birinci olaraq bioloji, psixoloji və sosioloji. Leyla xanım yaxşı bilər, biopsixososioloji bir durum yaranır. Və elə müalicəyə başlayanda da hansı ki biz 12 addım deyirik, 6 aylıq reabilitasiya mərkəzi bundan başlanır. Və birinci növbədə düşüncələr bizi idarə edir. Hər bir düşüncə bizi davranışa aparır. Davranışlarımız səvərdişlərimizi yaranır. Narkotikdən istifadə edən insanlar ikinci, üçüncü, beşinci, sonraki dəfə də birinci həzz axtarır. Birinci dəfə hansı həzzi alıblarsa, onlar o həzzin dalınca gedir və artıq deqradasiya uğruyur. Ana-oğul münasibətləri, qohumluq əlaqələri, artıq ana öz övladından imtina edəcək bir duruma gəlir. Bəli, həddə çatır. Və hətta, məsəl üçün, bəzən psixoloqlar deyir, xeyr, bu narkotik asıllıqların, onların da növləri var. Maddə asıllığı, digər, indi bunun verişin axırına qədər demək istəməzdim. Amma burada xüsusi, yəni tibbi tərəfi bilən klinik psixoloqlar işləməlidirlər. Yəni, mən hər psixoloqa gedim. Asıllıqdan, xüsusən narkotik asıllıqdan müalicə alın belə bir şey yoxdur. Könül xanımın toxunda bir məqam var deyə. Məhz bu işi bilən və mütəxəssisləri üst tutulması məsələsidir. Zaman bəy, bir qədər əvvəl Leyli xanım ifadəsində səsləndirdi ki, biz insanları əvvəl tanıyırıq, bizə müraciət edənləri. Baxırıq ki, biz 6 ay ərzində buna faydalı ola biləcəyik ya yox. Faydalı olmadığımız, faydalı ola bilməyəcəyimiz insanlar da bizə müraciət edir. Bax, o zaman
Leyla xanım və ona bu cür mərkəzlərin faydalı ola bilməyəcəyi insanlara siz əl tutursunuz, siz onlara məhz terapiyadan keçirdirsiniz, onları müalicə edirsiniz. Həmin insanlarla işin çətinliyi nədir? Daha dəqiq desək, mən o hissəni bir qədər aydınlaşdırmaq istəyirəm. İlkin olaraq xəstələr narkoloji mərkəzə müraciət edir, sonradan rehabilitasiya mərkəzinə getməlidir. Nəyə görə? Getməlidir yoxsa gedir? Yox, ümumiyyətlə, dünya üzrə belə götürülüb ki, xəstə ilkin olaraq detoks proqramı keçməlidir. Yəni, onda yaranmış fiziki asılıq əlamətləri ortadan götürüldükdən sonra müraciət etməlidir hər hansı bir psixoloji mərkəzlərə, rehabilitasiya mərkəzlərə. Bizdə necədir bəs? Ümumiyyətlə, burada da belədir, hər yerdə də belə olmalıdır. Çünki əgər hər hansı bir şəxs fiziki narahatçılıqdan əziyyət çəkirsə, bu şəxs yata bilmirsə, düzgün qidalana bilmirsə, ona əziyyət verən, əzab verən hər hansı bir ağrı faktoru varsa, aydındır ki, öz kimi dinləyə bilməz. Artıq onda bariyer yaranır və belə şəxs heç bir psixoloqla danışa da bilməz, heç bir rehabilitasiya mərkəzində öz problemlərini ortalığa çıxarda da bilməz, yəni asılığın qəbul edə də bilməz və heç başa da düşə bilməz ki, onda nə narahatçılıq var. Və artıq mərkəzə müraciət etmiş şəxs bu fiziki asılıq əlamətləri ortalıqdan götürüldükdən sonra onda belə bir stimul yaratmaq lazımdır ki, və bu xəstəlik sırf narkoloji fiziki asılığın götürülməyinə, yəni detoks proqramı ilə yekunlaşmır. Burada sonrakı işlər var. Bəli, bundan sonra insan öz problemin tapmalıdır, öyrənməlidir, ondan mübarizə aparmaq yollarını ortalığa çıxartmalıdır. Biz narkomaniya və yaxud da narkoman sözün demək olar ki, nəinki biz dünyada bu sözlər istifadə olunmur. Çünki narkomaniya sözün biz adicə bir tərifinə, hərfi mənasını biz açıqlasaq, narko yuxu sözündən götürülüb və bu son zamanlar artıq öz gündəmin itirib. Çünki son zamanlar qəbul edilən narkotik maddələr yalnız yuxu təsirli deyil. Burada artıq müəyyən maddələr çıxıb, kimyəvi narkotiklər çıxıb, stimulyatorlar, metamfetaminlər. İndi bəzi verilişlərdə də bu haqda biz fikirlər bildirmişik. Yəni, bu maddələr mərkəz sinir sistemini stimulə edən, oyadan maddələrdir. Və bu baxımdan narkomaniya sözü yox, asılıq sözü istifadə olunur. Və asılıq deyəndə yalnız biz dövriyyəsi qadağan olunmuş maddələr haqqında danışmırıq. Yəni, asılıq narkotik maddələr və bir sıra başqa maddələrdən də ola bilər. Nikotin, spirtli içki, hansı ki bunlar qanunvericiliklə dövriyyəsi qadağan deyil, lakin bu asılıq yarada bilən maddələrdir. Və bu maddələr çox sadə bir misal qeyd etmək istəyirəm sizə. Ətrafımızda, cəmiyyətdə, qonşuluqda nikotin istifadə edən, yəni siqaret çəkən insanlar yəqin ki, hər birimiz rastlaşmışıq və çox tez-tez təsadüf etdiyimiz, eşitdiyimiz bir hal olur. Nikotin qəbulunu dayandıran şəxslər o qəbulu dayandırmaq haqqında böyük bir fərəhlə danışır. Yəni, hər önünə keçən insana o haqda məlumat vermək istəyir. Öz dostuna artıq nikotin qəbul etmirəm, siqaret çəkməyi dayandırmışam. Onu belə bir böyük fərəhlə, hisslə demək istəyir. Lakin o fikirlərin arxasında nə durub? O öz xəstəliyindən, asılılığından azad olmaq haqqında tam qərarlı deyil. O, ondan danışmaq istəyir, fikrin bildirmək istəyir ki, yeni bir özündə daxili stimul yaratsın. Hansı ki, rehabilitasiya mərkəzinə də müraciət edən şəxslər artıq oranı öz problemlərini dərk elətdikdən sonra aydındır ki, daimi kontaktlar olmalıdır. Onlar 6 ay müddətində rehabilitasiya bitib deyə belə bir fikir ortalığa çıxmamalıdır. Çünki burada bir sıra psixoloji məqamlardan yanaşı, bioloji məsələlər də var. Yəni, bioloji məsələlər hər bir insanda hormonlar səviyyəsində müəyyən maddələr var ki, o maddələr bizləri idarə edir. Və hər bir maddə haqqında biz onunla rastlaşdıqda olsun qida maddəsindən, olsun hər hansı bir psixoaktiv maddədən, o maddənin təsiri haqqında insan beynində məlumat yazılır. Lakin hər hansı bir maddəyə meyil göstərməyə idarə edən dopaminlər, serotoninlər kimi bir sıra başqa maddələr də var. Yəni, maddədən, hər hansı bir maddədən dəxli yoxdur, narkotik tipli maddə olsun, dəxli yoxdur, stimulator olsun və yaxud da qida maddəsi olsun. Hər sizin yaratmağa təsir göstərən maddələr var.
Lakin bu həz hissi nə qədər bizə gələcəkdə narahatçılıq yarada bilər, bizi təhlükəyə sövq eləyə bilər. Bunu idarə edən digər qrup maddələr var. Bu balansın itməyi özü artıq insan risk qrupuna olmasına gətirib çıxarır və bununla yanaşı şəxsin özünün fərdi xüsusiyyətləri. Bura aiddir şəxsin özünün hər hansı bir kompleksləri, hansı ki müəyyən bir insan qrupları var ki, onlar həyəcan faktoru daha çox güclü odur onlarda. Bu şəxslər artıq öz həyəcanını ortadan götürməkdən ötürü. Həyəcan faktoru dedikdə nəyə nəzərə tutulur? Sadə bir aydın şəkildə. Sadə bir hal, imtahan önü bir vəziyyət, sadə bir hal, hər hansı bir şəxs efir zamanı ondan öncə keçirdiyi bir his ki, biz efirə çıxacağıq, hər hansı bir məlumatları ola bilər, səhv deyərik. Və belə halda olan şəxslər çoxdur bugünkü gündə. Və belə insanlar doğrudan da hər hansı bir həkim tərəfindən yazılmış müəyyən tranquilizator tipli və yaxud da hər hansı bir sakitləşdirici qrup dərman preparatları qəbuluna daha çox üstünlük verir. Və yaxud da burada məqamlar nədir? Psixoterapevtik məqamlar var, psixoloqlar var, hansı ki onlar öz problemin həll etməyin başqa yolunu axtarıb tapırlar. Özləri ilə danışırlar, ətrafdakı insanlardan yardım alırlar. Üzr istəyirəm, gəlin biz konkret olaraq Naciə xanımın nümunəsindən danışaq. Baxın, deyir ki, 10 il ərzində mən 2 dəfə müraciət eləmişəm. 2 dəfə təmizlənmə mərhələsinin ilkin mərhələni keçmişəm. İndi bizi izləyənlər arasında o valideynlər var ki, onlar da düşünürlər ki, mən övladımı mərkəzə gətirdim. Ancaq qaytarıb gələndən sonra yenə dostları ilə, tanışları ilə, əvvəlki çevrəsi ilə mən onu xilas eləyə bilmədim. Baxın, o mərhələləri biz addım-addım izah eləyə bilərikmi tamaşaçılara? Baxın, burada müddət böyük rol oynayır. Bizə müraciət edən xəstələr, hər biri, indi bir qrup məcburi müalicə təyin olunmuş şəxsləri biz deməsək, qeyd etməsək. Gəlin dəqiqləşdirə bir məsələni də. Leyla xanım dedi ki, bizə bəzən elə asıllıqdan xilas olan insan gəlir ki, baxırıq və deyirik ki, yox, biz onunla işləyə bilmərik. Sizdə, yəqin ki, bu mərhələ hər kəs qəbul olunur da, yəqin ki, sizdə deyilmi? Bizə müraciət edən xəstələr iki prinsip əsasında qəbul olunur. Məhkəmənin qərarı ilə təyin olunmuş, məcburi müalicə təyin olunmuş şəxslər və könüllü prinsipi ilə. Yəni, o mərhələ yoxdur ki, biz onu qəbul eləmirik, deyəsiniz. Xəstə müraciət edibsə, tibb müəssisəsi ona köməkliyi göstərməlidir. Yəni, burada ikinci bir məsələ ola bilməz. Yəni, tibbin gücü çatmayacaq mərhələ yoxdur bu xəstəlikdə. Sadəcə olaraq, burada məqam nədən irəli gəlir? Uzun müddət və yaxud da ağır, daha sintetik, narkotik maddə qəbul edən şəxslərdə bir müddətdən sonra şəxsiyyət pozuntuları yaranır. Hansı ki, o şəxsiyyət pozuntuları nə qədər dərindirsə, o xəstənin işləmək o qədər çətindir. Yəni, baxın, xəstə müraciət edir, xəstə sağalmaq fikrin qarşısına qoyub, mərkəzə müraciət edir, ona həkim, tibb işçilərinin yardım etməyin xahiş edir, yəni belə bir böyük bir istəklə göstərir, öz fikrin qeyd edir, lakin bir müddət keçdikdən sonra müalicə müəssisəsini tərk etmək istəyir, müalicəni davam etməkdən imtina edir. Bu nədən asılıdır? Bu, şəxsin artıq qarşısına qoyduğu fikir, nə qədər ciddi olsa da, artıq onun davranışında, şəxsiyyətində yaranmış dəyişikliklər çox dərindirsə, o özü ilə mübarizə apara bilmir. Hər iki şərtlə mərkəzə qəbul olan asıllıqdan əziyyət çəkən şəxslər könüllü imtina edə bilər? Tutaq ki, məhkəmə qərarı ilə sizə göndərilib o bir müddətdən sonra? Əgər məhkəmə qərarı ilə göndərilməyibsə, xəstə könüllü müraciət edibsə, bəli, müalicəsini yarımçıq saxlaya bilər. İmtina edirsə müalicədən, yəni onu məcburiyyətlə saxlamaq mümkün deyil. İmtina edir, yəni bədəni artıq tələb edir, sadə dillə desək. Buna görə mi imtina edir, yoxsa fiziki asılıq vəziyyətində artıq müraciət edən xəstə, belə deyək, asılı şəxs, artıq gün ərzində bir neçə dəfə narkotik maddə qəbul edir və qəbul etdiyi maddənin miqdarı artıq artıb. Onu əldə eləmək, onu gündəlik qəbul eləmək, hətta inyeksiyon yoluna narkotik maddə qəbul edən şəxslər var ki, gün ərzində 7-10 dəfə inyeksiyon yoluna narkotik maddə qəbul edir və artıq narkotikin eyfariya vermək qabiliyyəti olmur. Yəni, sadəcə olaraq narkotiki şəxs qəbul edir ki, gündəlik həyat fəaliyyətini davam etdirə bilsin. Artıq bu da xəstə üçün bezdirici bir hala çevrilir. Və şəxs müraciət edir mərkəzə müalicə almaq məqsədi ilə. Və müalicə almaq məqsədi ilə müraciət edən şəxsdə o fiziki asılıq əlamətləri o qədər güclü olur ki, o şəxsi heç xəstəxanadan istəsək belə çıxarda bilmərik. Yəni, o dərəcədə sağalmaq istəyi olur. Sadəcə olaraq, gün keçdikcə fiziki asılıq əlamətləri ortalıqdan götürülür və artıq xəstə özün günü-gündən yaxşı hiss edir və o moment, o məqamda nə yaranır? O məqamda xəstədə psixoloji asılıq mərhələsi güclənir.
və xəstədə yenidən narkotika qarşı meyil yaranır. Və onda meyil getmək istəyir. Və onda getmək istəyir mərkəzi tərk etməyə, belə deyək, məqsədi ilə müəyyən bəhanələr ortalığa çıxardır. O halda hər hansı bir narazılıqlarını bildirir. Mərkəz də bilə-bilə ki, onun irəli sürdüyü bütün səbəblər əslində bəhanədir, onu rahatlıqla buraxır. Qətiyyən, bu halda əsas iş düşür həkim və ondan sonra bizim mərkəzdə işləyən psixoloqların üzərinə. Biz son ana qədər çalışırıq, valideynlərlə işləyirik, xəstənin özü ilə işləyirik, hər hansı bir o məqamı keçirtməyə çalışırıq, çünki doğrudan da o məqamı... Valideyn əgər etiraz edirsə, Zamin bəy, valideyn etiraz edir ki, mənə icazə vermək siz. Zorla da olsa saxlayın. Narkoloji xidmət və nəzarət haqqında qanunda qeyd olunub. Yəni, yaş həddi var ki, hansı ki, o yaş həddinə kimi 18 yaşı tamam olmayan şəxslər valideynin təkidi ilə müalicə ala bilər. Lakin o yaşı keçdikdən sonra şəxs öz qərarını özü verir. Sadəcə olaraq, biz bunu başa düşürük ki, bu xəstədə bir məqamdır gəlib. O məqamı biz atlata bilsək, keçirdə bilsək, sonraki gün ola bilsin ki, xəstə gəlib... Hansı müddətə keçmək olur? Hansı müddətə keçilir? Yəni, xəstənin 7-8 günündən o günlər başlayır və 14-15-ci gün, hətta bəzi xəstədə 20 gün ola bilsin ki, o psixoloji hastalıq meyil daha çox olan şəxslərdə, hətta 25 gün bir aya qədər davam edir. Ondan sonra o müddəti qalan şəxslər özləri ikincili olaraq təklif edir ki, biz əlavə də qalmaq istəyirik. Bizi yanaşı olaraq psixologa yönəldim. Baxın, bu məqamda xəstə ilə bir doğmalaşıb, onun inamını qazana bildikdə, bəli, onu gələcəkdə sonradan müəyyən müəssisələrə də göndərmək olur, reabilitasiya almaq üçün bir sıra məsləhətlər də vermək olur və burada yanaşı olaraq iş yalnız xəstə ilə getmir. Burada valideynlə də birgə əməkdaşlıq eləmək lazımdır, müəyyən məsələləri düzgün izah eləmək lazımdır. Yəni, söhbət ondan gedir ki, biz bugünkü gündə xəstə müalicə edirik deyəni, biz artıq aslı xəstədən danışırıq. Aslılıq nəyə görə yaranıb? Burada nə faktorlar var? Bax, bir çox fikirlər qeyd olundu. Əsas məqamlardan, uşaqlıq yaşından ona göstərilən qeyri-düzgün qayğılar, hər hansı ki, uşaq özü qərar verə bilmir, onun hətta geyiminə qədər kimsə qərar verir, artıq öz sərbəstliyini itirir, öz fikrini bildirə bilmir və asılı bir halda olan insana çevrilir. Artıq o narkotikdən də asılı olmasa, nədənsə asılıdır, valideyndən asılıdır, düzgün qərar verə bilmir və bu hallar gələcəkdə insanın çox sadə bir halda hər hansı bir aqresiyan yaranmağına, hər hansı bir ətraf mühitdən olunmuş qeyri-düzgün təşriflərə tərəf getməsinə gətirib təkanlaya bilir, əlbəttə ki. Əslində, faciənin kökləri çox xırda, bəzən önəm vermədiyimiz detallarda gizlənib qalıb ki, illər sonra onu artıq peşəkarlar üzə çıxarda bilir ki, bu travmanın kökü harada yatır və nəticə hara gəlib çıxır. Necəf bəy, mən sizinlə davam edəcəyik. Biz məsələni psixoloji eyni zamanda terapevtik tərəfdən toxunduq və insanlarda, cəmiyyətdə belə bir fikirlər var ki, xüsusən də son illərdə narkomaniya ilə bağlı və narkotika əldə etmək asanlaşıb. Xüsusən də bu yeni kimyəvi maddələr, psixotrop maddələr arasında patı deyilən və yaxud da ki, bu adla tanınan meyt və yaxud da ki, patı olsun. Sintetik maddələr, bəli. Bunun əldə olunmasına qarşı hüquq mühafizə orqanları mütəmadi olaraq təxirə salınmaz tədbirlər görürlər. Biz mütəmadi olaraq mediada da məhz həmin o insanların aşkarlanmasının şahidi oluruq, bu haqda xəbərləri də oxuyuruq və belə bir təsəvvür yaranır ki, sanki say artıb. Amma say artıbmı? Bunun üçün məhz sizdəki rəqəmlərə başvurmaq lazımdır. Son bir ildə rəqəmlər nə deyir bizə? İstərdik bu haqda məlumat verəsiniz. Əvvəla dəvətiniz üçün təşəkkür edirəm. Burada xüsusi biliklərə malik olan şəxslər toplaşıb. Narkotiklə bağlı bilikləri var və bu barədə danışırlar. Bu da elə narkomaniya ilə mübarizənin bir növüdür. Sizin verdiyiniz suala cavab vermədən əvvəl bir məsələni qeyd etmək istəyirəm ki, narkotiklərlə bağlı mübarizənin hal-hazırki beynəlxalq təcrübədə 3 əsas növü var. Onlardan birincisi, narkotikin qanunsuz dövriyyəsini təşkil edən şəxslərin saxlanılaraq cinayət məsuliyyətinə cəlb olunması, narkomaniya xəstəsinə düçar olmuş asılı olan şəxslərin müalicə olunması və ən əsas effektiv mübarizə üsullarından biri marifləndirmə tədbirlərinin keçirilməsidir. Hansı ki, ümumiyyətlə, vətəndaşlarımız bu narkotiklə tanışlıq mərhələsində olmasınlar. Biz bundan əvvəlki illərdə, Daxişlər Nazirli olaraq, bu qeyd etdiyim 3 mərhələdə narkomaniyaya qarşı mübarizə aparmışıq. Ancaq buna baxmayaraq, yenə də bizim ölkəmizdə narkotikin satıcıları var, yenə də narkotik istifadə edən şəxslər var.
və bununla bağlı mübarizə tədbirlərimizin intensivliyi gündən görə daha da artır. Təkcə keçən il ərzində qeyd edim ki, 8535 şəxs tutularaq cinayət məsuliyyətinə cəlb olunub. 2021-ci illə müqayisədə bu 2144 şəxs daha artıqdır. Çoxdur demək. Bəli. Bu çoxdur demək ki, yəni daha çox insan istifadə edir, yoxsa daha biz çox daha çox naşkarlamışıq? Daha çox şəxs tutularaq cinayət məsuliyyətinə cəlb olunub. Mübarizə daha yaxşı Bəli. Aparılır. O məsələyə də aydınlıq gətirəcəm. Mübarizə daha yaxşı aparılır, ya istifadə edən şəxslər daha çox alıb və yaxud da ki, satışın təşkil edən şəxslər daha çox alıb. Aydınlaşdıraq. Bəli, bunlarla bağlı icazə versəniz bildirmək istəyirdim fikirlərimi. 3 ton 753 kilogram narkotik vasitə və psixotrop maddə həmin saxlanılan şəxslərdən aşkar olunaraq götürülüb və yandırılaraq məhv olunub. Bundan başqa son dövrlərdə narkotik vasitələrin satış predmenti də dəyişilib. Əvvəlki dövrlərdə məlum olduğu kimi bəzi yerlər var idi, məsələn Kubinka, Papanin, Maştağa, Sovetski deyilən ərazilərdə narkotik vasitələrin ənənəvi qaydada, yəni əlbəli satış həyata keçirilirdi. Və həmin yerlərdə kriminogen durum təhlil olunurdu. Polis əməkdaşları və ya digər hüquq mühafizə orqanlarının əməkdaşları oralarda əməliyyat tədbiri keçirib satıcıları və ya daha mütəmadi istifadə edən şəxsləri tutaraq aidiyyət üzrə tədbir görürdü. Ancaq indiki dövrdə narkotik vasitələrin onlayn satışı dediyimiz bir satış üsulundan istifadə olunur. Həmin bu onlayn satış təmasız satışdır. Alan şəxslər, satan şəxs bir-birini görmədən narkotik maddələrin alqı, satqısı həyata keçirilir. Daha çox ölkə xaricindən idarə olunur. Burada bir məsələyə... Satan şəxs, bəli, satan birinci mənbə. Birinci mənbə satan şəxs ölkə xaricindən idarə olunur. Belə ki, necə olur? Ölkə xaricində olan narkotacir, narkoadmin hesab olunur bu. Həmin narko adminlərin vasitəsilə bizim ölkəmizdə onların nümayəndələri, yəni narko kuryerlər var. Narko kuryerlər vasitəsilə narkotik maddələr müxtəlif ünvanlara gizlədilir və nəticədə narkotik alan şəxs müxtəlif bank kartlarına pulu köçürtməklə gizlədilən yerdən narkotik maddəni götürür. Nəticə itibarilə... Bir neçə ildir ki, bu haqda informasiyalar məhz Daxili İşlər Nazirliyinə məlumat verilib, hətta Sabah Saxlama Studiyasında da buna bənzər nümunələri polislər çəkiblər. Hələ də mi bu davam edir? Bu yolla, narkotik maddələrin demək olar ki, 50% satış üsulu bu yolla aparılır. Və bu bir qədər bizim işimizi çətinləşdirir. Amma buna baxmayaraq, keçirilən əməli texniki tədbirlər nəticəsində qeyd etdiyim 3 ton 753 kilogram narkotik vasitə və psixotrop maddənin 1 ton 500 kilogramı sırf onlayn satış təşkil edən şəxslərdən aşkar olunub və götürülmüşdür. Mübarizə çətindir deməli. Nisbətən çətinləşir, ancaq sonuncu dövlət proqramı 2019-2024-cü illə rahat edir. Həmin dövlət proqramından irəli gələn müddəalardan biri də Daxili İşlər Nazirliyinin maddi texniki bazasının gücləndirilməsi ilə bağlıdır. Və bu səbəbdən bizim peşəkar həmin texniki işlərlə məşğul olan əməkdaşlarımız var və onların sayəsində biz əməliyyat texniki və əməliyyat axtarış tədbirləri keçirilib, narkotik maddələrin onlayn satışını təşkil edən şəxsləri tutaraq məsuliyyətə cəlb edirik. Bundan başqa, ölkə xaricində bu məsələləri idarə edən şəxslər də kənarda qalmırlar. Beynəlxalq əməkdaşlıq sayəsində həmin şəxslərin də şəxsiyyəti müəyyənləşdirilir və aidiyyatı tədbirlər görülərək həmin qeyd olunan narko adminlərin də saxlanılması istiqamətində işlər həyata keçirilir. Saxlananlar var mı, Nəcəf bəy? Saxlananlar var, bəli. Və bu məsələ hansı ölkələrdəndir? Çəkə bilərik mi onların adını? İran İslam Respublikasından var və bununla daha çox Avropa ölkələrindən idarə olunan həmin narko adminlər var və hətta bəzi hallarda demək olar ki, Cənubi Amerikadan və Şimali Amerika hətta ölkələrindən də idarə olunan şəxslər var. Ancaq bu məsələ ilə bağlı beynəlxalq təcrübəyə uyğun olaraq bizim ölkəmizdə olan qanunvericiliklə qanunsuz dövriyyəsini təşkil edən şəxslər tutulub cinayət məsuliyyətinə cəlb olunur. Digər şəxslərin saxlanılması, onların o ölkədə məsuliyyətə cəlb olunması artıq həmin ölkədəki olan hüquq mühafizə orqanlarının əməkdaşlarının payına düşür. Bundan başqa yeni bir halda var ki, narkotacirlər öz çirkin əməllərini həyata keçirmək üçün daha çox mütəşəkkil dəstə halında fəaliyyət göstərirlər. Bildiyiniz kimi, narkotiklərin qanunsuz dövriyyəsi latent cinayətkarlıqdır, gizlin cinayətdir. Burada zərər çəkən və ya da zərər çəkən şikayətçi olmur. Yəni, daxilən hər hansı digər cinayət növləri kimi, məsələn, oğurluq cinayətində hər hansı bir şəxsin şikayəti olmalıdır ki, onunla bağlı cinayət təqibinin başlanılması üçün. Ancaq bu gizli, bağlı cinayətdir. Son dövrlərdə artıq şəxslər tək olaraq, bir şəxs olaraq bu narkotikin satışını həyata keçirtmək əvəzinə artıq mütəşəkkil dəstə halında fəaliyyət göstərirlər. Və 2022-ci il ərzində 375 nəfərdən ibarət 153 mütəşəkkil
narko ticarəti həyata keçirən dəstə ifşa olunaraq cinayət məsuliyyətinə cəlb olunmuşdur. Bir məsələni xüsusi qeyd etmək istəyirəm ki, bununla bağlı bu qədər tədbirlər həyata keçirilir. Biz burada müxtəlif televiziya kanallarında, o cümlədən İctimai Televiziyada narkotiklərlə mübarizəyə dair bir çox verilişlər həyata keçirilir. Bəli. Sosial şəbəkələrdə danışırıq, psixoloqlar danışır, hamı danışır bu mövzu ilə bağlı ki, narkotiklər bəladır, narkotikdən istifadə etməyin, narkotika yox deyək. Amma yenə də bu işlə məşğul olan şəxslər var. Dərin düşünüb bir məsələni bilmək lazımdır. Baxın, narko adminlər bizim vətəndaşlarımızı görmədən, sosial şəbəkələr üzərindən, lor dildə desək yoldan çıxardır. Narko kuryeliyə cəlb edir. Necə olur ki, biz burada öz vətəndaşlarımızı narkotikin nə qədər zəhərli bir vərdiş olduğuna inandıra bilmirik? Ancaq həmin narko adminlər ölkədə yaşamadıqları halda belə vətəndaşlarımızı buna inandıra bilirlər və o maddələr o zaman ölkəyə necə daxil olur? Sual budur. Qısa aradan sonra araşdıracağıq. Sabah saxlamada narkotik bəlasından necə qurtulaq sualı ətrafında müzakirəmizi davam etdiririk. Müzakirəmiz isə hazırda narkomaniyaya qarşı mübarizə üzrə QEYT-i koalisiyasının sədri, narkomanlığa və narkotik vasitələrin qanunsuz dövrəsinə qarşı mübarizə üzrə dövlət komissiyasının üzvü Rauf Zeyni ilə davam edəcək. Rauf bəy, baxın, bütün qonaqların fikirləri ilə tanış olduz. Mövzu isə çox yaxın mövzudur və demək olar ki, məhz bu istiqamətli ilərdəki maarifləndirmə işləri görürsünüz. Mən istərdim məhz maarifləndirmə, görülən bu işlərin effektivliyinə toxunaq. Görülən işlər bizi qani edirmi, yoxsa bu işlər zəifdir, yoxsa daha güclü aparılmalıdır? Təşəkkür edirəm dəvətə görə. Mən də dəyərli ekspertlərimizi salamlayıram, soydaşlarımızı, dəyərli yəni bizim vətəndaşlarımızı salamlayıram, bütün dünya azərbaycanlılarını salamlayıram və onların hamısına uğurlar arzulayıram. Çox sağ olun, buyurun. Mövzu çox yəni kəskin mövzudur. Yəni, aydın məsələdir ki, narkomanlıq və narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə əlaqədar olaraq burada çox dəyərli fikirlər səsləndi, dəyərli ekspertlərimiz münasibətini bildirdi. Və bu, bəşəri bir bəladır, bu, beynəlxalq bir faciədir və o cümlədən beynəlxalq bir fəlakətdir, yəni, belə demək mümkündür. Çünki bir çox məsələlər var ki, biz onunla əlaqədar olaraq sizin studiyada, digər studiyalarda bu məsələləri müzakirə eləmişik, maarifləndirmə tədbirlərində. Vəziyyət nədən ibarətdir və bizim apardığımız maarifləndirmə tədbirlərinin effekti nə vəziyyətdədir və s. İstənilən bir problem, burada həkimlərin də, psixoloqların da dediyi kimi, rəisin də dediyi kimi, müəyyən bir fərdi xarakteri daşıya bilər, o zərərsizləşdirə bilər. O bir qrup xarakteri daşıya bilər, o müəyyən bir formada ona müdaxilə oluna bilər, o zərərsizləşdirə bilər. Amma bu artıq ictimai fəlakət və ictimai təhlükə səviyyəsinə gəlib çatıb. Bizim apardığımız işlər, gördüyümüz maarifləndirmə tədbirləri onu bizə deməyə əsas verir. O cümlədən ictimai dinləmələrin keçirilməsi, ictimai görüşlərin, ictimai müzakirələrin keçirilməsi və araşdırmaların aparılması, sorğular, rəylər, araşdırmalar, hesabatların təqdim olunması. Nə deyir onlar? Onlar deyir ki, bu artıq çox dəhşətli bir ictimai faciəyə, ictimai təhlükəyə və ictimai fəlakətə çevrilir. Niyə? Niyə bu həddə gəlib çatıb? Ona görə bu həddə gəlib çatıb ki, siz də qeyd elədiniz, burada da qeyd olundu ki, bu beynəlxalq bir faciə olmaqla yanaşı, həm də müəyyən bir narko adminlərin, narko baronların, narko tacirlərin əlində böyük bir gəlir mənbəyidir. İnsan faciəsi üzərində qurulmuş böyük bir gəlir mənbəyi, çirkli pulların yuyulması, mütəşəkkil cinayətkarlığın maliyyələşdirilməsi və digər deyək ki, çirkin işlərin həyata keçirilməsinin maliyyə mənbələrindən biri də narkobiznesdir. Narkobiznesə rəqəmlərlə baxsaq, burada deməli illik onların dövriyyəsi 400 milyard dollardır. İllik, yəni ticarət dövriyyəsi 400 milyard dollardır. Belədir ki, 1 milyar, 1 dollar narko biznesə vəsait qoyurlarsa 12 min dollar gəlir götürürlər. Yəni bu rəqəmlər dəfələrlə səsləndirilib.
narkomanlığa, narkotik vasitələrin qanunsuz dövrəsinə qarşı mübarizə üzrə dövlət komissiyasında, digər yığıncaqlarda, digər iclaslarda və bütün bunlarla bərabər biz Azərbaycan Respublikası olaraq bu günləri narkotrafikin, yəni üzərindəyik, narkotrafik ölkəsiyik, narkotransit ölkəsiyik daha doğrusu. Və bu da bizim üçün ən böyük fəlakətlərdən, ən böyük fəlakətlərdən biridir. Çünki biz istədik-istəmədik bizim ölkə vasitəsilə, narkotransit yəni vasitəsilə, deyək ki, Əfqanistan, İran, Azərbaycan və digər ölkələrə bu marşrutlar var. Əvvəl Rauf bəy, marşrutlar var, aynı zamanda polisimiz də var. İcazə verin, deyim onları. Hüquq mühafizə orqanları qeyd olundu. Çox kəskin mübarizə aparırlar. Son illərdə bu mübarizə biraz da kəskinləşib, o rəqəmlər ona görə artıb. Və bu, əlbəttə ki, Daxili İşlər Nazirliyi də bu mübarizənin son dövrlər önündə gedən bir dövlət qurumudur. Ancaq dünyada da qeyd olundu, üç formada burada mübarizə var. Bir inzibati mübarizə var, yəni cinayətkarlığa qarşı mübarizə və eyni zamanda, deyək ki, İctimai mübarizə var, yəni marifləndirmə məsələsi. Cəmiyyətin mübarizəsi. Cəmiyyətin mübarizəsi. Bax, bu indi bu dəqiqə cəmiyyətin fəlakətinə çevrildiyinə görə, ictimai fəlakətə və ictimai təhlükəyə çevrildiyinə görə, çünki rəqəmlər bunu deməyə əsas verir bizə. Bizim ölkəmizdə rəsmi 35-36 min narkoman qeydiyyatdan keçib. Və yəni qeydiyyatdadır. Bütün xəstəliklərlə bağlı, o cümlədən narkomaniya ilə bağlı beynəlxalq təşkilatlar bu rəqəmlər vərəmlə də bağlı, qiçlə də bağlı, spitlə də, ya digər xəstəliklərlə də bağlı ona vururlar. Biz istədik, istəmədik. Bütün ölkələrə aiddir. Hesablanma qaydası budur artıq. Yəni siz deyirsiniz ki, Azərbaycanda 350 mindən çox narkoman var. Mən demirəm, mənim deməyimlə deyil bu. Yəni 400 minə qədər götürsək, 400 minə qədər hələ bəlkə də biz yumşaq formada deyirik. Bu böyük rəqəmdir. Elə ona görə deyirəm ki, bir narkomandan da, narkotik vasitələr aludəçisindən də, onun ən yaxın iki ailə üzvü əzab çəkirsə, bu deməkdir ki, bu ölkədə 1 milyon şəxs narkomanlıqdan və narkotik vasitələrin qanunsuzluğun dövriyyəsindən əzab çəkir. Bu da 10 milyonluq bir ölkə üçün həyəcan təbliğidir. Həyəcan təbliği çalınmalı. Necə mənim vəziyyət həqiqətən belə təhlükəlidir? Və mən davam eləmək istəyirəm. Davam edəcəyəm. Sonra rəis... Gəl Nəcəf müəllim münasibətini öyrənək. Mən çox üzr istəyirəm. Rəisi mən diqqətlə dinlədim. O çox gözəl çıxış elədi və çox gözəl şərh elədi vəziyyəti. Yəni biz... Amma 1 milyon deyirsiniz. Həqiqətən mən nə üçün deyirəm? 1 milyon insan o narkomana görə ailə üzvləri falan əzab çəkir. Bu ictimai, bizim ictimai rəyimizdir və belə deyək ki, biz hamımız ölkə olaraq, vətəndaş cəmiyyəti olaraq, dövlət olaraq biz hamımız buna məsuliyyət daşıyırıq. Buna təkcə Daxili İşlər Nazirliyi və yaxud da ki, hüquq mühafizə orqanları, təkcə dövlət qurumları məsuliyyət daşıyırıq. Biz hamımız cəmiyyət olaraq buna məsuliyyət daşıyırıq. Və gəlin belə danışaq. Əgər bugün bizdə vəziyyət, 2023-cü ildə vəziyyət belədirsə, bəs onda 10 ildən sonra bizi nə gözləyir? 10 il bundan sonraya baxmalıyıq, 20 il bundan sonraya baxmalıyıq. Ona görə də həm dövlət səviyyəsində inzibati tədbirlər gücləndirilməlidir, həddən artıq gücləndirilməlidir. Həm təbii ki, sağlam cəmiyyət istəyiriksə, bizdə zaten sağlam cəmiyyət var, amma bu bizim sağlam cəmiyyətimizə bu narkotik bəlası sağlam cəmiyyətimizə böyük bir təhlükə yaradır. Gəlin birinci şərtin üzərinə qayıdaq. Mübarizə yetərincə deyilmidir səddindən artıq? Mübarizə nə qədər mümkün də aparılır, amma yetərincə deyil, bəli. Çünki yetərincə olsa... Biz onu daha yüksək səviyyədə təmin edə bilərik. Nəyə əsasən deyirəm? Mən deyim sizə, biz 28 il, 30 il səbirlə, təmkinlə, dözümlə, amma ümidlə gözlədik ki, bizim torpaqlarımız mənfur düşməndən azad olunsun. Şükür Allah ki, möhtəşəm ordumuzun, müzəffər ordumuzun, xalqımızın və müzəffər Ali Başkomandanın ölkə prezidenti Cənab İlham Əliyevin apardığı milli bəşəri və mütərəqqi siyasət öz nəticəsini verdi və biz torpaqlarımızı mənfur düşmənlərin işğalına azad elədi. İndi biz ikinci mənfur düşmənə qarşı, yəni narkomaniya mənfur düşməndir, ona qarşı mübarizə aparmalıyıq. Necə? Belə mübarizə aparmalıyıq ki, bütün mübarizələr biz hər küçədə, hər evdə, hər məhəllədə, hər mənzildə, hər ailədə narkomaniyanın mənfur düşmən elan eləməliyik. Necə ki, hamımız bir yerdə COVID-ə qarşı, deyək ki, bir pandemiyaya qarşı mübarizə aparıb cəmiyyətimizi müəyyən mənada qoruyub saxladıq və çox da böyük işlər görüldü. Bax, bu mənada bizim hədəfimiz olmalıdır. Hədəfimiz nədir? Biz narkomaniyanı, narkotik vasitələrin qanunsuz dövriyyəsini mənfur düşmən elan eləməliyik. Cəmiyyətimizin
mənfur düşməni eləməli. Rauf bəy, daha biz onu da dost da elan eləməmişik. Əgər dost eləmişik. Elan eləməmişiksə, elə düşməndir. Eləmişik, amma bu eləmişik, günədir. Çox ciddi ittihamdır, abi, müəllim. Necəf bəy? Kim dost elan eləyib? Biz dost elan etmişikmi? Bu nə demək? Yəni, necə başı mənim? Mən deyirəm, düşmən elan eləmək. Dost nədir? Yəni, siz deyirsiniz, düşmən elan eləməliyik. Mən sizə deyirəm ki, axı, biz onu dost da elan eləməmişik. Yox, biz elan eləməsək də o artıq bizim cəmiyyətimizə elə yol tapıb ki, ürəklərə, qəlblərə elə yol tapıb ki, o artıq minlərlə insanın faciəvi dostu olub. Deməli, bu istiqamətdə illərdir gördüyünüz maarifləndirmə işləri yetərincə olmayıb. Deməli, siz və çevrənizdəki insanlar bu işlə bağlı xüsusi iş görən vətəndaş cəmiyyəti və s. Mən də ona görə deyirəm, gücləndirmək lazımdır ona görə ki, əgər orada milyardlar qoyulub, bizim ölkəmizə müdaxilə edib burada narkotik vasitələr satırlarsa, deməli biz də heç olmasa milyonlarla ona qarşı mübarizə aparmalıq. Könüllü mübarizə ilə keçən dəfə də studiyada dedim. Biz bu insanlardan fərqli olaraq əmək haqqı almırıq bu sahədə yalnız könüllü fəaliyyət göstərir. Vəsait ayrılmalıdır ki. Vəsait ayrılmalıdır. Dövlət bunu deyin ona görə. Bəli, məsələ bundan ibarət. Məsələn, 100 dənə qeyri-hökumət. Dedim, keçən dəfə demişdim, bir də demək istəmirdim. 100 qeyri-hökumət təşkilatı fəaliyyət göstərirsə, 200 qeyri-hökumət təşkilatı bu sahədə fəaliyyət göstərirsə, deməli, 1000 qeyri-hökumət təşkilatı fəaliyyət göstərməlidir. 1000 gənclər təşkilatı fəaliyyət göstərməlidir. Biz nə qədər əhalini əhatə edirik? Bizim layihələrimiz qoyulsun ildə 100 layihə. 1 milyon əhalini əhatə edirik. Bəs o 9 milyonu kim əhatə edəcək? Məsələnin mahiyyəti çox böyük məsələdir. Ona görə də biz bu məsələdə haray çəkirik ki, iş görməyi artırıb bizim çoxlu layihələrimiz var. Bizə qoşulmaq istəyən yüzlərlə, minlərlə könüllülər var. Amma onların bizə qoşulmağı üçün mütləq maddi texniki baza olmalıdır, onun bütün dəstəyi olmalıdır və bu dəstək yüksək səviyyədə artırılmalıdır. Baxın, bir məsələni qeyd etmək istəyirəm. Rauf müəllim çox yaxşı fikirlərini səsləndirdi. Mən düşünürəm ki, burada deyilən fikirlər çoxlarına müsbət təsir göstərəcək. Ən azından bir nəfər belə narkotik istifadə edən şəxsin və yaxud narkotik satıcısının düzgün yola qayıtmanda bu verilişin böyük rolu olacaq. Mən ümumilikdə həmin 36 mindən gəldik 300 minə, 300 mindən 1 milyona. Bu, Rauf müəllim düşünürəm ki, o məsələdə bunu ifadə eləmək istəyir ki, yəni bu narkotik xəstəliyindən, narkomaniyadan bir nəfər belə vətəndaşımızın olması, narkotik istifadə edən şəxsin olması həmin 10 milyon vətəndaşlarımızın məsuliyyət daşıması deməkdir. Yəni biz cəmiyyət olaraq polis vətəndaş əmrəliyi nəticəsində dövlət, vətəndaş əmrəliyi, hüquq-mühafizə orqanlarının birgə sıx birləşməsi nəticəsində biz bu bəlaya qalib gələ bilərik. Baxın, Daxişlər Nazirliyi olaraq biz vətəndaşlarımıza çağırış etdik. Narkotiklə bağlı məlumatı olan istənilən şəxs bizim sosial şəbəkədə olan hesablara və yaxud da ki, Daxişlər Nazirliyinin 102 qaynar xəttinə müraciət edə bilərlər və anonimlik tam qorunacaq. Əvvəlki dövrlərdə bilirsiniz, bəzi kriminal şəxslər, narkotik satıcıları belə bir fikir səsləndirlər. Güya kiminsə barəsində hər hansı bir cinayətlə bağlı məlumat verilməsi başqa bir şəxs adlandırırlar. Ona arzu edilmək şəxs adlandırırlar. Çox özür istəyirəm, Nəzəf bəy. Burada bir məsələni mən yəni qeyd eləmək məcburiyyətindəyəm. Mən Daxili İşlər Nazirliyində İctimai Şuranın üzvüyəm. Mənə vətəndaşlar müraciət ediblər, indi onlar bizə baxırlar. Deyə bilərlər ki, Rauf müəllim obyektiv deyilsiniz, çünki onu orada qeyd eləmədiniz. 170 vətəndaşın imzası ilə bizə məktub daxil olub. Bəli. 3 ayda o məktub Daxili İşlər Nazirliyində də daxil olub. Bizim nəyinə bağlı daxil olub? Narkomaniya ilə əlaqədar orada bir narkomaniya yuvası yaranıb, orada nələrsə eləyirlər, vətəndaşlar narahatdırlar, müraciət eləyiblər. Amma bugünə qədər onunla əlaqədar tədbir görülmür. Mən sizə bunu da deyim. Nəyə görə görülmür? Rauf müəllim qeyd edir. Elə hallar olur ki, heç ümumiyyətlə narkotiklə bağlı maarifləndirmə işi olmayan, anlayışı olmayan şəxslər də canlı efirdə olan vaxt zəng eləyir. Filan məhəllədə filan şəxs var, niyə gedib onu tutmursunuz? Filan ünvanda filan adam var, niyə gedib onu tutmursunuz? Narkotiklə bağlı, ümumiyyətlə Rauf müəllim, əməliyyat axtarış tədbirləri o qədər uğurlu və dəqiq keçirilməlidir ki, həmin şəbəkəyə daxil olan bütün şəxslər ifşa olunsun və ortalıqda nə qədər qeyri-aşkar şəraiti olan narkotik varsa, hamısı üzə çıxarılsın. Əgər həmin şəxs, bu məsələni də qeyd etmək istəyirəm, heç kimin ağlında şübhə qalmasın və yaxud da ki, heç kim bu barədə bir nəfər olsun fikir bildirə bilməz ki, bizim ölkəmizdə narkotikin satışını təşkil edən və yaxud da dövriyyəsini təşkil edən heç bir şəxs toxunulmaz ola bilməz. Biz istənilən anda keçirilən uğurlu əməliyyat axtarış tədbirlərinin nəticəsində həmin şəxsi gec və yetiz tutub məsuliyyətə cəlb edirik və statistikada bunu göstərir. Bir məsələ var. Əməliyyat, siz deyirsiniz əməliyyat tədbirləri. Tamamilə doğru deyirsiniz. Peşəkar kadrlar artıb, peşəkar heyət çoxalıb. Yəni bizim maddi texniki bazamızda gücləndirilir, dövlətimiz inkişaf edir. Bu çox vacib məsələdir. Ancaq bir məsələni mən qeyd eləmək istəyirəm.
Necə olur ki, biz bütövlükdə əməliyyat deməli, vəziyyəti nəzarətdədir. Hamı hər şeyi biz görürük. Yəni, müşahidə edirik. Yəni. Müşahidə edirik. Müşahidə ediriksə deməli görürük. Onda biz nəyi görmürük? Hamı hər şeyi görə bilməz. Yox, mən hüquq mühafizə orqanlarını deyirəm. Yəni biz hər şeyi görürüksə... İstənilən məsələdə mükəmməl anlayış deyilən şey yoxdur, Rauf müəllim. Haradasa deməli cəmiyyətdə, istənilən bir yerdə az da olsa nöqsan var ki, bugün bizim ölkədə narkotik satan var, narkotik istifadəçisi var. Bu aydın məsələdir. Ancaq Nəcəf bəyin bir fikri çox mənim xoşuma gəldi. Ancaq bunu deyilə bilməz ki, biz əməliyyat şəhərdini görürük. Yəni sizin sözünüzdən belə çıxır ki, görürük, müdaxilə etmirik. Belə şey ola bilməz. Mən sizə bir şey deyim. Hər şeyin məqamı yerdə tutulur. Biz mən demək istəyirəm ki, bizdə kameralar, güvənlik kameraları qurulubmu? Bütün nəqliyyat prosesini biz görürükmü? Kimin gəldiyini, kimin getdiyini, necə gəldiyini, necə getdiyini. Bugün bizim könüllülər, bugün bizim qeyri-hökumət təşkilatları Xan kəndində, Xan kəndi Laçın yolunda dayanıblar və ekoloji aksiya keçirdirlər. Və biz onları dəstəkləyirik, buradan da onlara minnətdarlığımızı bildiririk. Nə üçün biz orada dayanmamalıydıq? Biz orada dayanmalıyıq, biz gəlib gedəni görməliyik, ölkəmizə silah daşınır, ya nə daşınır, hamısını bilməliyik. Bugün ölkəmizdə də güvənlik kameraları varsa, əməliyyat şəraiti nəzarətdədirsə, bütün məsələləri biz görməliyik və ona qarşı tədbir görməliyik. Siz çox gözəl bir söz dediniz. Siz ölkədə bir narkoman da varsa, bir narkotazir varsa, elə bu ölkə üçün bir faziyə deməkdir. Deməli, biz axırıncı narkomana qarşı, axırıncı narkodilerə qarşı, narkotazirə qarşı mübarizə aparmalıyıq. Bizim ölkəmiz dünyaya, bəşəriyyətə kültür verən bir ölkədir. Kültürü olan, dünyaya muğam kimi bir mədəniyyət, dünyaya çox böyük mədəniyyət, kültür nümunələri verən ölkədə narkoman olmamalıdır, cinayətkar olmamalıdır, hansısa bir şey olmamalıdır. Biz bunları nəyə görə göz yumuruq? Və ondan da başqa, keçən dəfə də mən dedim, bugün də deyirəm. Çox təəssüflər olsun ki, siz çox böyük mübarizə aparırsınız, çox böyük əziyyət çəkirsiniz, polis orqanlarını, mən Daxili İşlər Nazirliyini nəzərdə tuturam. Götürürsünüz narkomanları və yaxud da ki, narkotazirləri əsasən, buradan tutur kimsə, o biri hüquq mühafizə orqanı isə oradan buraxır. Cəmaat arasında ən böyük narazılıq bununla bağlıdır. Necə ola bilər bu? Və nəyə görə bu nəyə xidmət edir? Baxın, o da çıxır, bu məsələ, göstərir ki, mən görürsün. Gəncə, bu məsələ ilə bağlı belə deyim. Hal-hazırki dövrdə bəzi vətəndaşlar olur, düşünür ki, məsələn, bizə yazanlar olur sosial şəbəkələrdə. Şəxs tutuldu, 48 saatdan sonra mən onu yenə öz evində, yaşadığımız məhəllədə görürəm. Necə olur ki, narkotik satıcısı və ya narkotik istifadə edən şəxs tutulub yenidən azadlığa buraxılır. Bu məsələ ilə bağlı polis əməkdaşları şəxsi saxlayır. Şübhəli şəxs qismində tutulur, təqsirləndirilən şəxs prokurorluğun təqdimatı ilə məhkəməyə göndərilir. Hal-hazırki dövrdə mən düşünmürəm ki, məhkəmələrin və ya da ki, prokurorluq orqanlarının qərəzli və ya da digər maraqlar naminə həmin şəxsi azadlığa buraxır. Bu barədə bizim əldə etdiyimiz bir məlumat da yoxdur, fakt da yoxdur. Sadəcə bizim ölkəmizdə məlum olduğu kimi dekriminallaşma ilə bağlı Avropa Şurasının və ya da Avropa qanunvericisinə uyğun olaraq dekriminallaşma məsələsi var. İlk dəfə məhkumluğu olan şəxs yenidən bu şəxsin azadlığa buraxılması bunun cinayət məsuliyyətindən azad olunması demək deyil. Sadəcə onun cinayət təqibi həbsdə olmadan belə deyək ki, polisin nəzarəti altında, ev tutsaqlığında və ya da azadlığın məhdudlaşdırılması formasında aparılır. Bu o demək deyil ki, həmin şəxs cinayət məsuliyyətindən yayınıb. Ancaq bu, həmin təqsirləndirilən şəxsin azadlıqda olması, onun nəzarətsiz qalması, istintaqının azadlıqda olaraq aparılması, onun nəzarətsiz qalması demək deyil. Yenə də onun şəxsin əməlləri araşdırılır, yoxlanılır. Yenidən narkotiklə bağlı cinayət törətdikdə artıq şəxs tutularaq məsuliyyətə cəlb olunur. Yəni, bir şey başa düşmək lazımdır ki, hüquqi prosedura uyğun olaraq, hər şeyin bir məntiqli, düzgün açıqlaması var. Yəni, biz burada danışdığımız mövzular dövlətin, belə deyək, dövlət kanalında dediyimiz məsələlər, fikirlər, dediyimiz sözlər hamısı düşünüb dərindən anlamalıyıq ki, vətəndaşlarımıza çaşqınlıq hissi yaratmasın. Və bir şey bilmək lazımdır. Bir şey bilmək lazımdır ki, yenə də deyirəm, şəxsin tutulub istintaq dövründə, ev tutsaqlığında, azadlığın məhdudlaşdırılması növündə, ya polisin nəzarətində olması, onun cinayət məsuliyyətindən azad olması demək deyil. Üzür istəyirəm, bir məsələ də deyək. Rauf bəyin haqqında danışdığı məktubun taliyi barədə. Mən deyim, üzür istəyirəm, bir məsələ də deyim. Qeyd eləmişsiniz cavabı alaq, buyurun. Həmin məktubun taliyi barədə, o barədə mən məlumatım yoxdur. Söz verirəm burada. Buradan çıxandan sonra Rauf bəyin özünə şəxsən əlaqə saxlanılacaq, o məktubla bağlı dərin araşdırma aparılacaq. Real faktlar, yenə də deyirəm, uğurlu
keçirilən əməliyyat tədbirinin nəticəsində mən sizlərə məlumat verəcəm. Çox xahiş edirəm. O tədbirin nəticəsi barədə burada açıqlama verəcəm. Bir məsələni də deyim. Siz dediyiniz hüquqi aspekt bəllidir. Yəni aydın məsələdir, hüquqi tərəfli. Amma eyni zamanda siz deyirsiniz, kimin məlumatı varsa orqana məlumat verə bilər. Məlumat verirlər. Amma buradan da bir məsələni mən sizin diqqətinizə çatdırım ki, məlumat verin, o məsələləri də, mexanizmləri də sadələşdirmək lazımdır, biraz təkmilləşdirmək lazımdır. Bir vətəndaş sizə müraciət edir, sizə məlumat verir, siz onu 50 dəfə sorğuya çağırırsınız. Onu yaz, bunu yaz, vətəndaş da atır, onu çıxır gedir, deyir, siz gedin özünüz həll edin bu məsələni. Mən ona görə məlumat vermədim. Bəlkə verilən məlumat qərəzlidir. Heç bir qərəzlisi yox. Biz bilirik kim məlumat verir. Mən bu məlumatlıyam bu məsələdən. Bilirsiniz necədir? Biz ümumi müraciət edirik xalqa, kütləvi informasiya vasitələrinə və bunun məsuliyyətini daşıyırıq. Bilirik, nə deyirik. O bizə daxil olan məlumat, dəqiq məlumat olmasa, biz heç vaxt onu ictimailəşdirməyik. Aydındır, Rauf Məli, biz problem, müzakirə qaydacıyıq. Problem ictimai problemdir, bugün ictimai təhlükəmizdir və bütün sağlamlığımız üçün, cəmiyyətimiz üçün təhlükədir. Bir yerdə mübarizəni sistemli, koordinasiyalı və müşəkkil aparmalı. Problem ictimai deyil, ictimai televiziyada hazır sabahı saxlamaya vaxtıdır. Bir sürətimiz də olacaq. Orada da məhz qəhrəmanımız asılıqdan xilas olub bərabər izləyək. Bütün dünyada olduğu kimi ölkəmizdə də gənclərin narkotik maddələrdən asılı vəziyyətə düşməsi hallarına tez-tez rast gəlinir. Polisin davamlı şəkildə həyata keçirdiyi reydlər öz nəticəsini versə də, narkotik maddələrin satışı və istifadəsi ilə bağlı xəbərlər hələ də aktualdır. Narkotiklərlə mübarizədə ən vacib istiqamətlərdən biri də bu bəladan qurtulmağın yolları ilə bağlıdır. Bir yanlış addımla narkotikin əsrinə çevrilmiş şəxslərin reabilitasiya keçdiyidən sonra yenidən cəmiyyətə qayıtmasına dair yüzlərlə nümunə var. Müsahibimiz Anar Məmmədli də belə şəxslərdəndir. O düz 7 il narkotik maddə asılılığından əziyyət çəkib. Mən bu həyatı yaşamaq istəmirdim. Hər şeyə əl atırdım, bacarmırdım. Elə bildim ki, mənim problemim təkcə fiziki ağrıdan ibarət. Amma baxırdım ki, fiziki ağrı aradan qalxır, amma yenidən mən istifadəyə qayıdıram. Bunun nə olduğunu bilmirəm də. Yəni, çox mübarizə apardım da. Yəni kimi hər şeyə bildiyim nə yol var idi, əl atdım. Anar Məmmədli deyir ki, məhz müalicə ilə bu zərərli vərdişin daşını ata bilib. Aktiv istifadəçilər arasında belə bir söhbət var ki, yəni bunun məzuniyyəti var, amma pensiyası yoxdur. Yəni insan öz-özünü elə aldadır. Mən də buna inanmışdım ki, mən ömrümün axırına qədər narkoman kimi yaşayacağım. Bu bəla mənləndir, mən bundan qurtula bilməyəcəm. Amma bundan da paralel, mən mübarizə aparmaq üçün nə bilirdim ki, kimdən nə işlədim ki, bu yol var, əl atırdım. Asıl adamda iradə deyilən bir şey olmur. Sadəcə xarakter göstərmək lazımdır. Xarakter göstərmək. Mən başa düşdüm ki, reabilitasiya mərkəzində ilk növbədə yəni dediyim kimi yəni inanmırdım. İnam yox idi, etibar yox idi. Sadəcə belə bir yolun olduğunu bilib həmin yerə getdim. Yəni çünki sağalmaq istəyirdim. O həyatda yaşamaq istəmirdim. Medalyonun hər iki üzünü görən qəhrəmanımız narkotik asılılığı olan şəxsləri ruhdan düşməməyə çağırır. Mən gənclərə onu demək istəyirəm ki, yəni bundan doğrudan da çıxış yolu var. Reabilitasiya mərkəzi. Mən də vaxtı ikən istifadəçi olmuşam. Gəldim reabilitasiya mərkəzinə, reabilitasiya mənə nə verdi? Reabilitasiya mənə disiplinli həyat yaşamağı öyrətdi. Mən elə bir öldüm, yenidən dirildim. Biz yalnız bir nümunə göstərdik. Bəs necə edək ki, özündə güc və iradə tapıb yanlış yoldan qayıdanların sayı daha çox olsun? Bundan ötürü əlaqədar qurumlarda, biz vətəndaşlar da fəal olmalı, narkomaniyaya bircə yox deməliyik. Bəli, bəs biz necə edək ki, asılılıqdan xilas edənlərin sayı çox olsun? Bugün sabaha saxlamamağa çalışacağımız sual budur. Nəcə xanım, sizə üst tutacaq. Siz artıq 9 aydı gözünüzü tamamən xilas etmişsiniz asılılıqdan. Bəs əvvəl çevrənizdə olan insanlardan kimlərsə də xilas olubmu və onlarla oturanda bu barədə danışırsınızmı və yaxud hansısa formada xilas olmaqda onlara dəstək ola bilmisinizmi? Əvvəllər ətrafımda narkotikdən ölənlər, həbsxanaya düşənlər olub var. Yəni, əlbəttə ki, axırı odur, yəni, başqa bir şey də deyil. Ya ölüm, ya həbsxana, ya xəstəxana budur. Bir dənə bir şey var ki, mən burada prosto bir Azərbaycan yəni, gənci olaraq fikirləşirəm ki, 13 yaşındakı uşaq narkotikə əl atırsa, 13 yaşında uşaq, yəni o heç nə dərk eləmir. Nə
Necə ki, mən 17 yaşda, amma artıq 13 yaşa düşübdü bu. Yəni, belə baxıram ki, nəyə görə də, niyə bu? Ona görə də istəyirəm ki, buradan ən çox da valideynlərə səslənim. Buyurun. Və öz xalqıma, millətimə səslənim ki, biz narkomanlar deyirlər insan deyil, amma biz əslində çox yaxşı insanlarıq. Prosto bizə dəstək olmaq, yanımızda olmaq lazımdır ki, həm maddi... Maddi və mənəvi bizə çox dəstək lazımdır ki, mərkəzlərə elə bir ailə var ki, övladı narkomaniyadan əziyyət çəkir, sadəcə imkanı yoxdur onu reabilitasiya yerləşdirsin və yaxud da bu ki, başqa yerə kömək olsun ona. Ona həm maddi dəstək lazımdır, valideyn mənəvi olur, bəs maddi. Yəni, belə bir şeylər var ki, həm maddi, həm mənəvi dəstək olsa, bütün gənclər, çünki oğlanlarımız az yaşlı 13 yaşında oğlan o gələcəyin əsgəridir, atasıdır. Və mən qızlardakı gələcəyin anasıdırlar və yaxud da hansısa bir sahədə bəlkə də çox gözəl ola bilərlər. Ona görə də sadəcə dəstək olmaq, buraxmamaq əllərini bu qədər. Könül xanım, baxın, Naci xanım qeyd edə bir məqam var idi. Siz də bir qədər evə danışarkən buna toxundunuz. Bu, təhlükənin yaşının kiçilməsi. Çox həssas və eyni zamanda təhlükəli məqamdır. Naci xanım çox gözəl vurğuladı. İmtina edilmiş şəxsiyyətlərin cəmiyyətimizdə inteqrasiyası daha çox alıbdır. Ona görə də birinci növbədə ailələrdə bilmək lazımdır. Pərviz bəy də vurğuladı. Narkotik istifadəçiləri komorbid xəstəliklərdən əziyyət çəkir. Generalizə olunmuş təşviş həyəcan, obsesiv kompulsiv pozuntular və ilaxır. Burada səbəb nədən gedir? Demək ki, ilk əvvəl olaraq uşaqlarda asıllıqları aradan qaldırmaq lazımdır. Qadjetlərdən asıllıq yeni bir asılı tiplərin yaranmasına səbəb olur. Birinci növbədə bunu aradan qaldırmaq lazımdır. Gözəl bir söz var Konfutsinin, deyir, yaxşı ailənin, sağlam uşağın olması üçün sağlam psixikalı ata olmalıdır və xoşbəxt ana olmalıdır. Ona görə də birinci cəmiyyətimizdə buna fikir vermək lazımdır. Və canlı ünsiyyəti, əziz valideynlər, sizin övladlarınız həyatınızda baş verənlər də günahkar deyil. Əgər siz həyatınızı dəyişmək istəmirsinizsə, bundan ötürü övladınız çəpər deyil. Çünki o övladlar öz istəkləri ilə deyil, sizin istəyinizlə dünyaya gəlib. Və yenə də deyirəm, yarımçıq qalmış arzularınızı da uşaqlarınızın üzərindən qurmayın. Çünki o arzu sizi xoşbəxt edə bilər, sizin övladlarınızı deyil. Və nəhayətində onları da xoşbəxt eləmir. Bunları da xoşbəxt eləmir. Bir də bir maraqlı məqama toxunun, Pərviz bəy dedi, tamaşaçılarımız üçün yəqin bu məqam çox maraqlıdır. Belə bir məqam oldu ki, onlar müəyyən müddətdən sonra yenidən aludəçi olurlar. Narkotiklər, xüsusən sintetik... Zamin bəy qeyd elədi. Zamin bəy, üzr istəyirəm. Hə. Zamin bəyin fikrinə açıqlama gətirim ki, sintetik narkotiklər baş beynin nüvə və qabıq hissəsini zədələdiklərinə görə 6-8 ay müddətdən sonra fizioloji olaraq neyronlarda yeni informasiya olaraq asıllığı yarada bilir. Və həmin asıllıq dövrünü, o reabilitasiya dövrü var, onu daha mütəşəkkil şəkildə işləyib öz iradəmə qalib gəldim. Və buradan polis əməkdaşımıza sual vermək istəyirəm ki, bu qədər danışdınız, hər şey yaxşı, Cənubi Amerikadan onlar necə gəlir bizim Azərbaycana? Və təhsil ocaqlarında, orta məktəblərdə, universitetlərdə siz hansı işləri aparırsınız? Bilirsiniz necədir? Bu günləri elə bir məqamdır ki, burada psixoloqlarla polis əməkdaşları və agitasyon informasiya daha çox üstünlük təşkil eləməlidir. Vaxtımız azdır, qısa cavab alıq. Qısa demək istəyirəm ki, narkotik vasitələr ölkəmizə qaçaqmalçılıq yolu gətirilir. Və bizim ölkə üçün çox az bir hissəsi nəzərdə tutulur. Daha çox hissəsi bizim ölkəmizdən istifadə etməklə Avropa ölkələrinə daşınması planı məqsədi güdülür. Ali təhsil ocaqlarında, məktəblərdə və də digər təhsil yerlərində mütəmadi olaraq polis əməkdaşları tərəfindən şagirdlərlə və hətta müəllimlərlə söhbətlər aparılır. Təkcə keçən il ərzində, 2022-ci il ərzində 2400 ali təhsil, məktəb, kolleclərdə həm şagirdlər və müəllimlərlə söhbətlər aparılıb, narkotiklərin zərərli vərdişləri və bunu sonradan şagirdlərə, müəllimlər tərəfindən necə aşılanmalı olduğu öyrədilib, bildirilib. Yəli xanım, çox qısa son dəqiqələrimizdir. Mən onu demək istəyirdim ki, danışanda ki, biz hər pasiyenti niyə görə mərkəzə götürmürük? Danış da, hər şey ailədən başlayır. Məsəl üçün, çoxlu valideynlər istəyirlər ki, detoks, reabilitasiya bir yerdə olsun. Amma bizdə biz detoks eləmirik. Valideynlər bizə qulaq asmayanda biz o insana köməklə bilməyəcək. Mümkün deyil. Dolayısıyla, asılıq o ailəlik problemidir. Bir ailə destruktiv ailədir. Bəyətmə,
Əgər valideynlər bizə qulaq eşitmədilər, biz ona kömək edə bilmirik. Yəni, mütləq ona görə biz bu o pasiyenti götürə bilmirik. O yalandı çıxacaq tutamışlar bu hələ. Buyurun Pərviz bəy, son sözlər sizdədir. Maarifləndirmənin gücü burada ədəbiyyatın filmləri rolu. Və hər kəs mübarizə aparaq deyiriksə, hər kəs öz peşəsini alət olaraq burada istifadə edərək mübarizə aparmalıdır. Və siz də mübarizəyə qoşulmusunuz ssenari müəllif olaraq. Bəli, biz də bayaq vurğulaya bilmədim. Yeni bir film ərsəyə gətirmişik. Çoxlarının tanıdığı Nail Kərəmli ilə, Nail Kəmərli ilə, hansı ki o da narkomaniyaya qarşı mübarizə aparır. Amma sonda onu deyə bilərəm ki, bütün bu işlər mən özüm də reallığı qəbul edeyim ki, maarifləndirmə prosesi işin bir qismidir. Çünki, məsələn, adi siqaret qutularının üzərinə yazılır ki, zərərlidir, hətta elə fotolar olur ki, insanları qızıqlandırsın, uzaqlaşdırsın. Yəni, maarifləndirməyin ən yaxşı forması odur, amma alışı, satışı qanun olduğuna görə hər kəs istifadə edir. Deməli, maarifləndirmədən sonraki proseslər də məsul şəxslərin üzərinə düşür, amma biz fərd olaraq, vətəndaş olaraq özümüzü ayırmamalıyıq. Biz də bacardığımız qədər öz ətrafımızdan, dostumuzdan bir qədər təkəbbürlü səslənər. Mən öz ətrafımda olan kimlərsə bu yoldan çəkindirmişəm, heç bir quruma müraciət eləmədən. Hər kəs belə ola bilər. Bəli, biz mütləq efirimizin sonunda bunu bildirməliyik ki, istənilən asıllıq çox ciddi xəstəlikdir və keçər demeyin. Bunun üçün həkimə müraciət eləməlisiniz, bunun üçün müalicə almalısınız və mütləq unutmayaq ki, narkotikasın sağlamlığınız üçün, həyatınız üçün zərərlidir. Və təkcə sizin deyiliyiniz zamanda ətrafınıza da zərər verir. Odur ki, bu cür asıllıqlardan uzaq olun, pis vərdişlərdən uzaq olun. Biz isə sabah 18:15-də yenidən görüşəcəyik. Hələlik. Sağ olun.